Salam, xoş gördük. Bu dərsimizdə də 1S platformasında hesablaşma mexanizmləri ilə bağlı mövzunu davam etdiririk. Artıq keçən dərsimizdə əsas hesablaşmalar, plan, video, расчета, hesablaşma növlərinin obyektini yaratdıq və həmçinin də biz onu keçən dərsimizdə də əsas xassələri üzrə sazlamanı da icra etdik. İndi isə bu videomuzda biz hesablaşma mexanizminin ən əsas obyektlərindən olan hesablaşma registri, registr расчета obyektinin yaradılmasına keçirik. Gəlin nümunə olaraq bu hesablaşma registri hansı ki artıq konfiquratora əlavə etmişdik, onu silək. Çünki bu dərsimizdə biz onu sıfırdan yaradacağıq. Gəlin hesablaşma mexanizminin obyektlərini daha sadə və yaxşı anlamaq üçün platformadakı obyektlərimiz arasındakı bir analogiyanı, yəni oxşarlıqları qısaca olaraq nəzərdən keçirdək. Biz bilirik ki, platformamızda bir çox obyektlər mövcuddur. Bunlardan biri də və ən çox istifadə olunanı da spravochniki, soraqçalar, bunu kataloq da adlandıra bilərik, bu obyektimizdir. Ümumiyyətlə bu spravocnik obyekti bizim platformada 1S konfiquratorda hansı rol oynayır? Artıq bizə aydındır ki, spravocniklar bunlar köməkçi obyektlərdir. Spravocnikdə, kataloqlarda normativ məlumatlar saxlanılır. Həm də spravocnik kataloqlar, bunlar çox nadir hallarda, yəni dəyişikliklərə uğrayırlar. Buna da baxmayaraq, ümumiyyətlə bizim konfiquratorda, platformada ən çox istifadə olunan obyektdir. Çünki biz bilirik ki, artıq məhsullar haqqında məlumat olsun, bunlar da spravocniklarda saxlanılır. Nomenklatura adı olaraq artıq biz bunu bilirik. Və yaxud da kontragentlər, təchizatçı və yaxud da alıcılar haqqında məlumat, müəssisənin anbarları, kassası, pul vahidləri haqqında, demək olar ki, bütün normativ məlumatlar spravocniklarda saxlanılır. Baxın, indi burada, yəni ki, bizim bu analogiyamız hansı obyektimizdə olacaq? Bizim hesablaşma mexanizmində əsas bu hesablaşmalar, yəni plan, vid, расчета obyekti ki var, bu da eyni ilə bu spravocnikların platformada oynadığı rolu oynayır. Sadəcə olaraq plan, vid, расчета obyekti bu bizim hesablaşma mexanizmlərində istifadə olunur. Demək olar ki, eynisi ilə bu spravocnikin analoqu da oxşarıdır. Həm rekvizitləri, məlumatları baxımından bəzi, yəni təyinatına uyğun olaraq bu plan, vid, расчета obyektinin özünə məxsus sazlamaları var və bu sazlamalar sayəsində də həm spravocniklardan fərqlənir, həmçinin də hesablaşma mexanizminin məlumatlarını özündə saxlaya bilir. Plan, vid, расчетов obyektində müəssisədə istifadə edilən hesablaşma növlərinin sazlamaları ilə bağlı məlumatlar saxlanılır. Lakin 1S platformasının hesablaşma mexanizmlərində ən əsas başlıca rolu isə bu başqa bir obyekt oynayır bu rolu. Hansı ki, indi bizim bugünkü dərsimizdə də bu mövzuya toxunacaq. Bu 1S platformasında hesablaşma registri, registr расчет obyekti adlanır. Gəlin necə ki, plan, vid, расчет obyektini spravocnik obyekti ilə oxşarlığını nəzərdən keçirdik və bununla da artıq biz indi anlayırıq ki, bu, yəni ki, sadə şəkildə anlayırıq ki, plan, vid, расчета obyekti platformada hansı rol oynayır. Bu da bir növ qeyd etdiyimiz kimi informativ məlumatları saxlayır və bu məlumatlar da sırf maaşların hesablanması, hesablaşma növləri ilə bağlıdır. İndi isə gəlin bu registr расчета obyektini biz operativ учет, yəni platformamızda olan digər hansı bir obyektlə müqayisə edə bilərik, onun oxşarlığı nəzərdən keçirə bilərik. Bu bizim registr накопления, yəni yığım registrinə oxşayır. Bizim bu registr расчет obyektimiz. Məhz biz bilirdik ki, operativ учетda ən əsas rolu bu yığım registrinin üzərinə düşürdü və hətta biz əvvəlki dərslərimizdə sorğu vasitəsilə və yaxud da kod vasitəsilə bu yığım registrindən 1S bazamızda olan operativ əməliyyatların nəticələrini, onun hesablaşma göstəricilərini əldə edə bilirdik. Bu ya qalıqlar olurdu və yaxud da, yəni qalıqlar dedikdə ostatki, məhsulun yaxud da istənilən bir normativ məlumatın, yəni bu məhsul da ola bilər, pul da ola bilər, onların qalıqları, onların hərəkətləri, yəni abarotları, necə ki satışda, alışda olur, yəni satış abarotu hərəkətləri, bütün bu məlumatlar, bu hesablaşma göstəricilərini bizə registr накопления verirdi.
Baxın, eyni ilə bu cür rolu hesablaşma, yəni maaşların hesablanması tapşırıqlarında da bizim bu gün öyrənəcəyimiz hesablaşma registri, registr расчет oynayır. Burada qeyd edək ki, ilk əvvəl o depo, yəni məlumatların saxlayıcı rolunu oynayır. Özündə informasiyanı, məlumatları saxlayır. Yəni ki, bu registrdə, bu hesablaşma registrində hesablaşma növləri, bu plan, vid, расчет hansı ki obyektini artıq keçən dərsimizdə də yaratmışdıq. Həm onlar haqqında məlumatı və onların hesablaşma dövrü üzrə alınacaq nəticələri özündə saxlayır. Hesablaşma registrləri yığım registri, yəni operativ учетda hansı ki biz qeyd etdiyimiz bu registr nakoplenyalar kimi platformamızın funksional yükünü də öz üzərində daşıyır. Həm də hesablaşma registri yığım registri kimi platformadan, bazadan hesablaşma göstəricilərin əldə edilməsi funksiyonalına da sahibdir. Baxın, indi bu qeyd etdiyimiz hesablaşma registrimizin bizə verəcəyi bu hesablaşma göstəriciləri nədir? Onu aydınlaşdıraq. Açıq-aydındır ki, bu qalıq və yaxud da abarot hərəkətlər deyil. Yaxşı sual yaranır ki, bəs bunlar nədir? Gəlin bir məsələni yadımıza salaq. Hansı ki, bundan qabaqki hesablaşma mexanizmləri ilə bağlı dərslərimizdə biz əmək haqqı hesablaşma sistemləri və formulları haqqında danışmışdıq. Orada biz belə bir anlayışla qarşılaşdıq. Hansı ki, lazım olan məlumatlar kimi bir məsələyə toxunduq. Yəni bizə hesablaşma mexanizmində lazım olan məlumatlar. Yəni belə bir məsələyə toxunmuşduq. Hətta biz o dərslərimizdə öyrənmişdik ki, həmin bizə bu lazım olan məlumatlar hesablaşmanın əvvəlində bizə məlum olmayan və hesablaşma prosesində, seansında əldə etməli olduğumuz məlumatlar kimi təyin etmişdik onları. Gəlin hətta slaydımızı açaq. Bizim əvvəlki dərslərimizdə biz bu hesablaşma sistemləri, formulları haqqında slaydımız var idi. Gəlin onu açaq. Baxın, burada əmək haqqı vaxtlı mükafatlı hesablaşma sisteminin formulası, yəni sisteminin belə əsas şəkli göstərilmişdir sxem olaraq. Burada biz artıq öyrənmişdik ki, bu bizim formulamız iki hissədən, iki fraksiyadan ibarətdir. Birində biz hesablaşma növü aklad üzrə məlumatı, yəni məbləği əldə edirdik. Bu əsas aklad, aylıq maaş üzrə və digər ikinci fraksiyamız, bu digər hesablaşma növü isə bu mükafat hesablaşma növü idi. Və o da və ona lazım olan, baxın, hesablanmağı üçün lazım olan məlumatlar, əsas bu məbləğ birinci hesablaşma növündən alındıqdan sonra bu mükafat faizinə vurularaq biz bu məbləği əldə edirdik. Və burada baxın, bizə qeyd etdiyimiz kimi lazım olan əsas məlumatlar hansılar idi? Bu ayda iş günlərinin sayı planlaşdırılmış, bu bizim period действиямız və faktiki iş saatlarının, yəni cəmi onun məbləği. Məhz bu plan fakt iş günlərinin sayı və bizə lazım olan məlumatlardan burada digəri də baza hesablaşma məbləğidir. Baxın, bunlar keçən dərslərimizdə də qeyd etdiyimiz kimi bizə lazım olacaq məlumatlardır. Yəni biz artıq bilirik ki, bir hesablaşma növü digər hesablaşma növü arasında asılılığı var və burada bir hesablaşma növü də digər hesablaşma növünə baza rolunu oynayır və həm baza periodu olsun, həm period действия, yəni faktiki və plan iş saatlarının sayı və baza məbləğ hansı ki digər hesablaşma növü üçün lazımdır. Bu bizə lazım olan qeyd etdiyimiz bu məlumatlardır. Yaxşı, indi bizə bu məlumatları platformada kim verəcək? Bu bizim platformanın hansı proqram təminatı obyektidir ki, biz oradan bizə bu lazım olan məlumatları əldə eləyəcəyik. Yəqin ki, indi dərsimizin mövzusundan da siz artıq başa düşürsünüz ki, bizə həm hesablaşma formulalarında istifadə edilməsi üçün lazım olan bu məlumatlar və onların əldə olunması funksiyonalı bizim, baxın, bu hesablaşma registrimizin üzərinə düşəcək. Bu lazım olan məlumatları əldə etmək üçün. Bizim bu obyektimiz də hesablaşma sisteminin ən əsas funksional obyektidir. Bu obyekt sadəcə olaraq özündə hesablaşmanın nəticələrini saxlamır. Qeyd etdiyimiz kimi, həmçinin də bu obyektdə hesablaşma formullarında, necə ki, baxın, bizdə hesablaşma sistemi formulları var idi. Orada istifadə edilməsi üçün lazım olan məlumatları da bizə verir. Gəlin bununla əlaqədar hesablaşma registri ilə bağlı daha ətraflı danışaq. Beləliklə,
hesablaşma registrimiz. Gəlin slaydımızı da açaq. Mən konfiquratorda, yəni ki, hesablaşma registrlərinin məlumatlarının saxlandığı cədvəli baxın bu şəkildə indi götürmüşəm. Bu sadəcə olaraq burada görürsüz 3 dənə şəkil var, lakin onlar bir cədvəldir. Yəni ki, bu cədvəlin ardı, yəni bu şəkildə buna birləşdirib, bu cədvəl də bunun sonuncu hissəsi. Slayda yerləşmə dedik, ayrı 3 yerə böldüm onu. Yəni bilin ki, bu bir cədvəldir. Sadəcə olaraq mən onu kəsmişəm, 3 hissəyə bölüb belə sizin qarşınızda belə göstərirəm. Gəlin slaydımızı həmçinin də böyüdək, rahat olsun bizə. Digər registrlərdə olduğu kimi bu istər yığım registrləri olsun, istər registr сведения, məlumat registrləri olsun. Biz artıq bilirik ki, onlar da sadəcə olaraq bu sərbəst registrləri çıxmaq şərtləri ilə, məsəl üçün yığım registrindəki necə periodik olmayan registrlər vardı. Onları çıxmaq, istisna etmək şərti ilə bütün registrlərdə olduğu kimi hesablaşma registri özü də onun öz registratorundan asılıdır. Registrator dedikdə biz nəyi nəzərdə tuturuq? Artıq bilirik ki, istənilən registrə məlumatları hər hansı bir sənədlərin движениясы, yəni hərəkəti zamanı həmin sənədlər o məlumatları registrlərin cədvəllərinə yazırlar. Baxın, bu indi bizdə registrator görürsüz, начисление зарплаты, bu maaşın hesablanması sənədi bizim bu hesablaşma registrimizə indi bu nümunə slayddır, движение eləyir, hərəkət eləyir və ona məlumatı yazır. Yəni qeyd etdiyimiz kimi hər bir registrdə olduğu kimi hesablaşma registri də registratordan asılıdır. Yəni sənəddən asılıdır. Sənədlə onun əlaqəsi var. Bu bir sənəd ola bilər, bir neçə sənəd ola bilər ki, bu registrimizə məlumatı zapis, yəni yaza bilir. Bu səbəbdən də necə ki bütün digər registrlərdə olduğu kimi hesablaşma registrimiz də bizim iki standart xanaya malikdir. Bunlar birinci qeyd etdiyimiz kimi registrator və nomer straki sətr nömrəsi. Bu iki xana da bir növ hesablaşma registrinin yazılmış, yəni bu məlumatları, bu yazı məlumatlarını əldə etmək üçün açar rolunu oynayırlar. İndi bu iki xana da bütün registrlər üçün də ümumidir. Bu səbəbdən də biz onun haqqında çox danışmayacağıq. İndi gəlin keçək bizim bu hesablaşma registrimizin strukturunun spesifik xanalarını nəzərdən keçirməyə. Baxın, burada bir məsələni qeyd eləyək ki, hesablaşma registrinin hər bir yazılımı, yazılım dedikdə yəni ona əlavə olunan məlumat, yəni rus dilində bu zapis gedir, yazılım kimi, biz də indi məlumat yazılımı kimi belə qeyd eləyərik. Yəni başa düşərik ki, yazılım dedikdə və yaxud da məlumat dedikdə bu registrimizə əlavə olunmuş bir məlumatdır. Yəni bizim bu registrimizə əlavə olunan məlumat hansısa bir hesablaşma növünün, burada görürük vid расчета, görürsüz, oklad podnyam var, doplata za oklad podnyam, görürsüz bu zapislərdir. Bu hesablaşma növləri ilə bağlı və bizim bu registrdə hesablaşma növü və onunla bağlı, bu hesablaşma növü ilə bağlı olan göstəricilərin dəyərlərini yəni ki təsvir eləyir. Biz necə ki görürük ki, bizim bu hər bir məlumatımız, bu yazılım məlumatı hər hansı bir hesablaşma növü üçün hesablanmış onun vaxtı, periodları və əldə olunan görürsüz ən sonuncu xanası da bu rezultat, nəticə, məbləğ. Hamısı onlarla bağlıdır. Yəni hesablaşma növlərinin bir növ təsviridir. Buradakı olan məlumatlar. Birinci belə göstərici, yəni hesablaşma registri ilə bağlı olan bu xanamız period registrasiya. Baxın, bu period registrasiya xanasıdır. Yəni period registrasiya dedikdə biz artıq bunun haqqında keçən dərslərimizdə qeyd etmişdik. Yəni qeydiyyat tarixi, qeydiyyat dövrüdür. Baxın, məhz bu qeydiyyat tarixi xanası ondan sonra növbəti yerləşən bu hesablaşma növü üçün onun qeydiyyata alındığı tarixdir. Yəni ki, nə vaxt, hansı tarixdə, hansı dövrdə bizim burada olan hesablaşma növümüz üçün onun mühasibatlıq uçotu hesablaşması üzrə qeyd alınması dövrdür. Yəni period registratoru artıq biz, yəni ki, keçən dərslərimizdən də daha ətraflı danışmışdıq. Yəni bizim hesablaşma üzrə, yəni mühasibatlıq uçotu üzrə hazırladığımız hesablaşmanın, yəni hazırlanan tarixidir. Həmçinin də period registrasiya, yəni qeydiyyat dövrü necə ki biz
qeyd etmişdik. Bu hər hansı bir zaman dövrü, zaman aralığı, hesabat dövrü. Bu ay ola bilər, kvartal ola bilər, il ola bilər və yaxud da belə bu şəkildə ilaxır. Yəni ki, bir dövr aralığıdır. Bu səbəbdən də bu period registrasiyanı təsvir etmək üçün bu cədvəldə sadəcə bir data, vaxt tipində olan xana kifayət eləyir. Gördüyünüz kimi burada bir dənə xana period registrasiyadır. Həmin bu tarix tipində olan xanada həmin periodun, dövrün əvvəli göstərilir. Çox halda, yəni ki, qeyd etdiyimiz kimi bu ay və ya daha uzun dövrlər də ola bilər. Məsələn, bunu da artıq qeyd etmişik. Bu kvartal, il bu şəkildə, yəni fərq etmir, dövrlər ola bilər. Bu da həmin dövrlərin o ilk tarixinin əvvəli burada qeyd olunur. İndi biz hal-hazırda görürsüz ki, bu bizim hesablaşma növümüz üzrə period registrasiya qeydiyyat dövrü bu may ayı üçündür. Yəni bir aylıqdır. İndi buradakı 2008-ə fikir verməyin. Mən bunu məlumat olaraq internetdən götürmüşəm bu şəkli. Ancaq bizdə indi bu hal 2024-cü ilə olacaq. Yəni ki, eyni ilə bu cədvəldir, fərq etmir. Hazırda 2024-cü ildə olan hesablaşma registrinin bu cədvəli və onun xanaları eyni ilə təkrardır. Növbəti xanada isə artıq keçək o digər xanamıza. Bu hesablaşma növüdür. Bu bizim hesablaşma registrimizin zapisini, yəni ona olan yazılımı, əlavə olunmuş məlumatı xarakterizə edən xanadır, əsas xanadır. Yəni ki, bu üzrə bütün digər məlumatlar qeyd olunur. Yəni hətta belə bir məsələni də qeyd etmək lazımdır ki, burada hər bir hesablaşma registri plan vid расчета obyekti ilə əlaqəyə sahibdir. Yəni bizdə gəlin konfiquratoru açaq. Görürük ki, əsas hesablaşmalar bu bizim plan vid расчет obyektimizdir. Gəlin hətta nümunə olaraq da добавить eləyək burada hesablaşma registrimizi. Və burada siz indi bunu hələ yaratmırıq. Yaratdığımız zaman görəcəksiniz ki, belə bir xanamız var. Plan vid расчетов. Bu nədir? Biz burada həmin görürsüz yaratdığımız bu plan vid расчет obyektini onunla əlaqəsini quracağıq. Yəni registr расчета ilə, yəni hesablaşma registri ilə. Və hər hesablaşma registri üçün də bir dənə plan vid расчета obyekti təyin olunur, əlaqəsi qurulur onunla hesablaşma registrimizin arasında. İndi slaydımıza keçək. Baxın, məhz həmin bu xanada da vid расчета xanasında da gördüyünüz kimi həmin onun əlaqəli olduğu sazlamada onun üçün təyin olunan plan vid расчета obyektinin bu elementləri düşür. Yəni ki, bu vid расчета xanasında. Keçək növbəti xanamıza. Burada iki xana cütlüklərini görürük. Bu period действия начала və period действия конец. Və bizim bu iki xanamız period действия, yəni iş fəaliyyəti dövrü ilə bağlı olan məlumatı özündə saxlayır. Bir daha da burada xatırlayaq ki, bu dövr, yəni period действия dövrü, yəni fəaliyyət dövrü bu planlaşdırılmış dövrdür. Hansı ki, vaxtdan asılı olan hesablaşma növləri ilə əlaqədardır. Hətta gəlin biz əvvəlki dərslərimizdə istifadə etdiyimiz slaydlardan birini açaq. Baxın, burada görürsüz ki, bizdə vaxtdan asılı olan hesablaşma növlərimiz var idi, oklad və onun görürsüz period действиясы var idi. Bu tutaq ki, yanvar ayı üçün period действия fəaliyyət iş dövrü idi və o gördü ki, bir ayın 1-dən yanvar ayının 31-nə kimi davam edən bir dövr aralığı, bir növ onun sərhədi idi ay üzrə. Həmin bu xanamızda da, yəni üzr istəyirəm, bunu böyüdüm slaydımızı. Həmin bu xanalar da həmin o period действия ilə bağlı məlumatı özündə saxlayır. Həm də görür ki, burada bir növ may ayı üçün period действия göstərilib ayın 1-dən 31-nə kimi sərhədində. Yəni ayın əvvəlindən həmin ayın sonuna kimi. Lakin bu hesablaşma, bu period действия, yəni fəaliyyət dövrünün vaxtları, yəni bu iki onun ilkin, yəni başlama tarixi və son tarixi mütləq deyil ki, həmin ayın sərhədləri daxilində olsun. Yəni bu vacib deyil. Hətta bizim bu cədvəlimizdə sonuncu sətrə, məlumata, yazılıma baxsaz, görərsiniz ki, bu ayın 1-dən başlamır, oklad по дням. Misal üçün, bu bizim məlumatımız, onun üçün period действия ayın ortasından dedikdə ayın 5-dən 16-sına kimi davam eləyib. Yəni ki, bu oklad по дням hesablaşma növü üzrə əməkdaşın iş fəaliyyəti.
Yəni mütləq deyil ki, bu ayın sərhədlərinin daxilində olsun, yəni birindən sonuna kimi. Yəni bu şəkildə ayın ortasından da başlaya bilər və ayın ortasına da heç ayın sonuna belə çatmaya bilər. Artıq biz bildik ki, bizim hesablaşma registrində period действия ilə fəaliyyət dövrü ilə bağlı məlumat 2 xana üzrə, yəni fəaliyyət dövrünün başlanması və fəaliyyət dövrünün son tarixi bu şəkildə cütlü xana şəklində ifadə olunurlar. Gəlin indi bu period действия ilə bağlı başqa nə demək olar? Baxın, bu iş dövrü üzrə məbləğin əldə edilməsi üçün, yəni biz bilirik ki, bizim bu hesablaşma registrimiz burada hesablaşma göstəricilərinin əldə edilməsi üçün lazım olan funksionala malikdir. Və bu funksionalın işləyə bilməsi üçün və bu tarix aralıqlarında period действия üzrə məlumatları, yəni məbləğləri əldə edə bilməsi üçün mütləq şəkildə biz bu period действиянı doldurmalıyıq. Yəni ki, sənəd vasitəsilə bu registrə məlumatı yazdığımız zaman. Yəni bu məlumat da mütləq şəkildə əlavə olunmalıdır. Period действия начала, period действия конец. Əks halda hətta platforma bu nəzarəti öz üzərinə götürüb bizə xəbərdarlıq, yəni ki, xəta olaraq da bildirəcək ki, biz bunu doldurmalıyıq. Bizdən bunu tələb edəcək. Yəni bu da nəzərinizdə olsun. Period действия iş fəaliyyəti dövrü tarixi sərhədləri ilə bağlı. İndi biz burada necə görürük ki, onun əvvəli və sonu var. Daha bir vacib qeyd. Bu period действиянın sərhədi bizim registrin, yəni müəyyən kvantının, yəni aralığına, onun üçün, yəni registrimiz üçün indi onu yaratdıqda görəcəksiniz. Təyin edəcəyimiz sazlama ki var, ona period aralığı, yəni dövr ki təyin edirik, sərhəd dövrü, ona kvant da deyə bilərik. Ondan kənara çıxa bilməz. Həmin aralığın əhatə dairəsindən çıxa bilməz. Əgər bizim registrimiz aylıq olacaqsa, bu tarix mütləq şəkildə bir ay aralığında yerləşməlidir. Gəlin hətta konfiquratorda biz bunu açaq başa düşmək üçün. Baxın, görürsüz periodiçnis var. Dövrü bizim bu hesablaşma indiki registr yaradacaq. Onun üçün periodiçnis var, message. Əgər biz burada bir ay qoymuşuqsa, deməli bizim bu hesablaşma registrinin məlumat cədvəlində bu aralıq, üzr istəyirəm, bu aralıq bir ayın çərçivəsindən çıxmamalıdır. Necə ki, indi görürsüz, may ayının daxilində bu sərhədlər təyin olunur. Bu da nədən asılıdır? Qeyd etdiyimiz kimi bizim bu registrimizin sazlamasında olan bu kvant, periodiçnis, bu aralıq əhatə dairəsi ki, sazlama təyin eləyə bilərik. Ay üzrə, kvartal üzrə, il üzrə, hətta gün üzrə belə. Ay təyin olubsa, deməli bu aralıq ancaq həmin hesablaşma dövrü, fəaliyyət dövrünün aralığı ay çərçivəsində olmalıdır. İndi qarşımıza belə bir ədalətli sual da çıxa bilər. Bəs əgər bizdə tutaq ki, xəstəlik vərəqəsi, xəstəlik hesablaşması növü üzrə həmin onun əhatə etdiyi dövr bir aydan digərinə keçir və yaxud da bu ezamiyyət hesablaşma növü də ola bilər ki, bir neçə ay davam edir. Bu halda necə olacaq? Bir halda ki, tutaq ki, bizdə bu hesablaşma registri üçün periodiçnis qoyulub bir ay və xəstəlik vərəqəsi tutaq ki, bizdə indi fevral ayıdır. Yanvarın 10-undan başlayıb və fevralın 10-una kimi davam eləyib. Yəni ki, digər aya düşüb. Bəs bu cür halda necə olacaq? Yəni burada cavab çox sadədir. Biz proqram kodu vasitəsilə proqramçı olaraq həmin bu registrin tarixi üzrə olan o sazlamadakı təyin etdiyimiz əhatə dairəsini, yəni bir ayı keçən məlumat yazılımı olarsa, yəni bir sətir ki, bura indi əlavə etməliyik və görürük ki, onun məlumatın period действиясы fəaliyyəti, yəni tutaq ki, bu xəstəlikdir. Keçən ayın 10-undan fevralın, yəni yanvarın 10-undan fevralın 15-nə kimi davam edir. Bu cür biz məlumatı bir neçə yazılım məlumatına, yəni bir neçə sətrə bölürük. Onu parçalayırıq, 2 hissəyə bölürük və bu şəkildə hər registrin malik olduğu ki, o tarix aralığı var. Həmin tarix aralığına yerləşən şəkildə əlavə eləyirik bura. Qeyd etdiyimiz kimi, bundan hansı ki misalda qeyd edirik ki, yanvar ayının 10-undan başlayıb, deməli necə eləyəcək? Biz bu məlumatı, o xəstəliklə bağlı hesablaşma növü üzrə məlumatı 2 hissəyə bölürük. Birinci hissə bura düşəcək period действия ilə birinci sətrimiz olacaq yanvar ayının 10-undan 31-nə kimi və ikinci yazılımız da fevralın 1-dən 15-nə kimi. 2 hissəyə bölüb məlumatı bu şəkildə yazırıq. Baxın, bizim indi burada qeyd etdiyimiz, yəni toxunduğumuz bu məsələlər bu period действия sərhədləri ilə bağlı çox mühüm bir qeydlər idi. Yəni bunu həmişə xatırınızda olsun. Yəni bilin ki, əgər qeyd etdiyimiz kimi bir hesablaşma növü üzrə onun period действиясы fəaliyyət dövrü başqa
başqa aydan bu digər aya keçirsə, bu zaman biz onu 2 ay aralığında yazmırıq. Çünki əgər biz hesablaşma registrimiz üçün sazlama olaraq 1 ay təyin etmişiksə, ora 1 ay aralığında olmalıdır. Və o ay keçərsə, bu zaman biz nə edirik? Həmin registri 2 hissəyə bölürük. Birinci hissə digər ay aralığından sonuna kimi, bir də bu bir ayın əvvəlindən hansı tarixə kimi davam edibsə, 2 yazılım şəklində, məlumat yazılı şəklində 2 yerə bölüb hesablaşma registrimizin bu məlumat cədvəlinə əlavə edirik. İndi periodizasiya ilə bağlı bizə lazım olan məsələləri nəzərdən keçirdikdən sonra keçirik növbəti xanalara. Bunlar baza periodların sərhədləridir. Burada baza period начало və bazavi period конец. Baza period əvvəl, başlanğıc və baza period son tarixlər. Bu tarix sərhədlərini nəzərdən keçirdək. Yəni daha doğrusu bu xanaları nəzərdən keçirdək. Burada bir əsas əvvəldə də elə məsələni qeyd edək ki, baza periodlar bu period действияda fəaliyyət dövrü tarixlərində olan qeyd etdiyimiz məhdudiyyətə malik deyillər. Yəni baza period tarixlərinin sərhədi istənilən dövr aralığını əhatə edə bilərlər. Yəni period действияda necə idi? Biz qeyd etdik ki, əgər bir hesablaşma növü üzrə onun fəaliyyət dövrü bir neçə ay əhatə eləyərsə, biz həmin məlumatı oradakı yəni ki əhatə etdiyi dövr aralığı neçə aya düşürsə, onlar üçün ayrıca bir məlumat şəklində sətri hesablaşma registrinin cədvəlinə əlavə edirik, 2 yerə bölüb. Ancaq baza periodda isə bu belə deyil. Birbaşa həmin baza dövrün əvvəli və sonu bir neçə ayı belə əhatə edə bilər bir sətrin, yəni bir məlumat şəklində. Yəni bu səbəbdən də bizə indi proqram kodunda lazım gəlməyəcək ki, biz bu baza periodların, dövrlərin, bu məlumatın əhatə etdiyi dövr aralığının məsələn, konfiquratorda bizə hesablaşma registri üçün qoyduğumuz aylıqdırsa, bir neçə ayı keçir və ya keçmir, ona nəzarət etməyə ehtiyac olmayacaq. Necə var, elə rahat şəkildə yaza biləcək. Ancaq period действияda fəaliyyət dövrü məlumatını yazarkən isə biz bu aralığa diqqət yetirməliydik ki, yəni bizim buradakı məlumat yazımız 2 aya əhatə etməməlidir. Əgər aylıq qoyulubsa, kvartal qoyubsa 3 ay keçməməlidir. İl qoyulubsa bu dövr aralığı 1 ili keçməməlidir. Baxın bir şəkildə, hətta gün belə qoyulubsa, bir günü belə keçib keçməməyinə, hesablaşma növü üzrə olan fəaliyyət dövrünün keçib keçməməsinə nəzarət etməliyik. Bazı periodda qeyd etdiyimiz kimi belə bir məhdudiyyət yəni yoxdur. Baza period həmçinin də period действияda, yəni fəaliyyət dövründə olduğu kimi məcburi doldurulma kimi bir məhdudiyyətə də malik deyil. Yəni hətta 1S platforması özü də period действияda olduğu kimi bu xanaların doldurulmasına nəzarət də etmir, yəni bizə xəbərdarlıq da verməyəcək. Yəni belə bir məhdudiyyəti də yox. Yəni görürsüz ki, hətta bəzi hesablaşma növləri üzrə, məsələn, oklad podnyan, biz bilirik ki, bu hesablaşma növünə baza olan hesablaşma növü yoxdur. Yəni bu heç bir başqa digər hesablaşma növündən asılı olmadığına görə ona baza period belə heç lazım deyil, heç doldurulmayıb da. Lakin hər hansı bir hesablaşma növü onun üçün baza dövr lazımdırsa və əgər bu xanalardan birinin və ya da hər ikisi doldurulmayıbsa, aydın məsələdir ki, bu həmin o hesablaşma növü üçün baza hesablaşma məbləği düzgün olmayacaq, yəni düzgün hesablana bilməyəcək. Yəni beləliklə baza periodların sərhədlərinin doldurulması, yəni onun başlanğıc və son tarixlərinin hesablaşma registrində bu cədvələ doldurulmasına cavabdehlik proqramçının, yəni proqramı tərtib edən şəxsin üzərinə düşür. Yəni ki, biz gərək baza periodların ilkin və son tarixlərin tələb olunduğu zaman, yəni tələb olunduğu yerdə onun doldurulmasının təmin edilməsinə nəzarət etməliyik. Yəni proqram kodunda. Yəni hansısa hesablaşma növü ola bilər ki, ona baza period lazım olsun. Hətta gəlin nümunə olaraq biz bu slaydımızı açaq, yəni daha rahat başa düşmək üçün. Baxın, bizdə görürsüz ki, mükafat hesablaşma növü ona baza olan başqa bir əsas hesablaşma növü var. Və bu mükafat məbləği üçün biz mütləq şəklində baza periodu doldurmalıyıq. Niyə görə? Çünki onun asılı olduğu bu oklad əmək haqqı hesablaşma növündə olan period действиясından, yəni ki, vaxtı bir növ bunun üçün baza kimidir və bu da doldurulmalıdır ki,
burada biz əldə olunan məbləği düzgün hesablaya bilək bu hesablaşma növü üçün. Yəni burada baza period, baxın bu hesablaşma növündən akladdan asılı olaraq olacaq. Bu mükafat məbləği üçün bizim bu həmin o xanamız da o slaydda olan hesablaşma registrinin məlumatlarını saxlayan cədvəldə, bir dənə slaydımızı böyüdək. Baxın bu baza period, начало və baza period, konec, son tarixlər mütləq şəkildə doldurulmalıdır. Yoxsa düz hesab bizə bunun üçün düzgün məbləği əldə edə bilməyəcək. O həmin hesablaşma növü üçün. Keçək növbəti xanamıza. Burada biz görürük ki, qarşımıza Storna. Biz bu mövzu ilə bağlı məşğul olmayana kimi bu Storna xanasını hələ ki fikir verməyəcəyik. İndi hal-hazırda ancaq onu qeyd eləyək ki, bunun tipi boolevadır, yəni ya istina, loş, doğru, yanlış, məntiqi tipdədir. Hələlik standart ilkin olaraq bizim hesablaşma registrlərimizdəki məlumat yazılımları üçün onun dəyəri yanlış, yəni loş olacaq. O zaman ki biz bu mövzuya gəlib çatacağıq, biz sizinlə onu bu sazlanmanın necə təyin edildiyini belə ətraflı şəkildə müzakirə edəcəyik. Sadəcə hələlik bu şəkildə bunu, yəni bilin ki, bu Storna var. Storna belə ipucu olaraq qeyd edeyim ki, перерасчет, yəni ki, yenidən təkrar hesablaşma belə bir hal yarana bilər. Yəni necə ola bilər? Bir dənə xırdaca toxunum ona. Tutaq ki, biz hər hansı bir ay üzrə hesablaşmanın nəticələrini əldə etmişik və digər ayda, ondan sonraki ayda, növbəti ayda birdən əməkdaşımız gətirir bizə sənəd xəstəlik vərəqəsi verir ki, mən o bir ayda xəstə olmuşam. İndi təsəvvür et ki, bizdə nə qədər hesablaşma növləri var və onlar üzrə hesablaşmalar aparılıb. Və bu səbəbdən biz gərək bütün oradakı hesablaşma növlərini yenidən bir növ перерасчет eləyək. İndi bu fikir verməyin, buna gəlib çatacaq. Yəni bu mövzunu da biz qeyd edəcəyik marşların hesablanması ilə əlaqədar. Baxın, bu cədvəlin bu hissəsinə kimi olan xanalarla biz həmin hesablaşma registrinin cədvəlinin standart rekvizitləri tərkibi ilə tanış olduq. Yəni bu şəkildədir. Artıq indi biz onları bildik ki, yəni bu standart olaraq biz hesablaşma registrini yaratdığımız zaman platformanın bizə verdiyi bu xanalardır. Əlbəttə ki, biz həmin registr üçün təyin etdiyimiz sazlamalardan asılı olaraq. Yəni burada registrator və nomer straki, sətr nömrəsini də unutmayaq. Ona indi qısaca toxunmuşduq. Yəni bütün bu şəkildə mən məcburi götürdüm, qeyd etdiyim kimi həmin konfiquratorda olan registratorun nümunəsini sizə belə bu cədvəlin nümunəsini təqdim edirəm. Yəni bu əslində bir yerdədirlər bu cədvəllər. Yəni ki bu 3 dənə ayrıca cədvəl deyil. Yəni baxın belə bir cədvəlin belə olur əslində. Baxın belə bu uzun şəkildə belə cədvəldir bu şəkildə. Yoxsa yerləşmir deyə 3 yerə bölmüşəm. Yəni bu nəzərinizdə olsun ki, sizi çaşdırmasın, bir cədvəldir hesablaşma registrimizin. Yəni fərqli ayrı cədvəllər deyillər. Gəlin slaydımızda bu hesablaşma registrimizin cədvəlinin ardına növbəti xanasına baxaq. Yəni qeyd etdiyimiz kimi bu bir cədvəldir. Və burada görürük ki, əlavə olaraq standartdan fərqli olan başqa xanalar var. Bu xanalar əlbəttə ki, platforma tərəfindən avtomatik olaraq yaradılmır. Bunlar gördüyünüz bu xanalar, növbəti xanalarımız köməkçi xanalardır. Yəni biz bunları artıq bilirik. Yəni əvvəlki dərslərimizdən bunlar izmireniyalar və resurslar. Hətta gəlin konfiquratoru açaq. Baxın, bu bizim registr расчет obyektinin izmireniyaları var. İndi hal-hazırda biz doldurmamışıq da. İndi yaratmağa başlayanda özünüzdə aydın olacaq. Və danlı bölməsinə görürsüz izmireniya, bu əsas rekvizitlər, ölçüm belə adını ölçüm də deyə bilərik. İndi izmireniya bu daha uyğun gəlir rus dilindən. Yəni izmireniya dedikdə bilin ki, əsas xanalar və bu xanalar üzrə olan resurslar və rekvizitlər. Görürsüz burada bu hesablaşma registrinin strukturunda bu obyektlər sonradan biz proqramist olaraq, proqramçı olaraq təyin edirik. Əlavə məlumatlar, köməkçi məlumatları, hansı ki hesablaşma mexanizmində bizim işimizin rahatlaşdırılması üçün. Və həmçinin də biz proqramçı olaraq bu xanaları, bu izmireniya və yaxud da resurs olsun, istər rekvizit olsun, istənilən ixtiyarı sayda əlavə eləyə bilərik. Yəni bu registratorumuz bu hesablaşma registrimiz üçün. Yenidən keçək slaydımıza. Slaydımızı da burada böyüdək. Üzr istəyirəm. Burada gördüyünüz göy rəngdə hesablaşma registrinin bu xanaları izmireniyalardır. Həmin o qeyd etdiyimiz. Burada məlumat olaraq satrudnik, yəni əməkdaş, onun vəzifəsi, bu izmireniyalar hansı ki bizim həmin hesablaşma növü hansı əməkdaş üzrə aparılacaqsa, o haqqda olan
məlumatları saxlayan xanalardır. Və burada da должность, yəni əməkdaşın vəzifəsi, hansı vəzifədə işləyir və o vəzifə üzrə onun adı və bu hesablaşma növü də üzrə bu hesablaşma registrində bizim bu obyektimizdə olan cədvələ əlavə olunmuş məlumatdır. Çəhrayı rəngdə isə xanalar, bu bizim həmin registratorumuzda olan rekvizit bölməsidir. Yəni hətta gəlin baxaq, baxın bu rekvizit. İzmireniya o göy rəngdə olanlar, bura əlavə edəcəyimiz məlumatlar, rekvizitlər bunlardır. Resurs isə baxın bu qırmızı o digər rəngdə olanda bu resursa aid olacaq. Gəlin qayıdaq. Baxın, bu indi çəhrayı rəngdə olanlar həmin o rekvizitlərdir. Burada görürük ki, razmer bu bizim hesablaşma növü üzrə təyin olunacaq. Ya faiz, akladdısa, maaş məbləği, yəni stavka dərəcə onu təyin edirik və bu da məlumat olaraq registrimizin bu cədvəlinə əlavə edəcəyik. Və qrafik robotu, hansı ki onun haqqında da indi danışacağıq. Bu iş qrafiki. Bu əməkdaşımız üzrə hesablanacaq, hesablaşma növü üzrə maaş üçün hansı qrafika görə? Bu ola bilər 5 günlük, 6 günlük və yaxud da gələcəkdə indi görəcəyik axşam smeni, fərqli smenlər üzrə. Yəni bu şəkildə belə saat üzrə, hətta bunu da qeyd edeyim. Yəni iş qrafikinin bu da rekvizitdir. Bunun hesablaşma registrində də bu məlumat əlavə olunacaq. Yəni bunlar bilin ki, köməkçi xanalardır, standartda olmayıb, sonradan biz proqramistlər tərəfindən əlavə olunan köməkçi xanalardır. Və ən axırıncı gördüyünüz bu rezultat da bizə bu hesablaşma registrinin funksionalının icraatı nəticəsində əldə olunacaq məbləğdir. Ən son nəticədir. Onun da adını bu şəkildə nəticə olaraq qeyd edirik. Bu resurslar haqqında da onu qeyd eləyək ki, bu elə xanadır ki, bu rezultat, yəni sonda olan bu resursdur. Yəni baxın, hətta gəlin konfiquratorda da açım. Baxın, bu resurs əlavə eləyəcək ki, bu izməreniyaya görə əldə olunacaq resurs nəticələrdir. İndi burada da baxın, bu resurs xanası elə bir xanadır ki, bütün registrlərdə onun, yəni istənilən registr ola bilər, yəni platformada. Onun funksionalının işləminin nəticəsində iştirak eləyir. Məsələn, yığım registrində onun resursları necə idi? Məhz qalıqlar, yəni ostatki və обороты, yığım registri, registr nakopleniyada. Обороты da onun hərəkətləri, yəni bu nəzərdə tutulur. Həmin bu resurslar da o funksional üzrə hesablamada iştirak edirdilər. Və həmin bu qalıqlardır, aborotlardır, yığım registrinin nəticə göstəriciləri olaraq təyin olunurdu. Ancaq rekvizitlər isə bu həmin qeyd etdiyimiz hesablama funksionalında iştirak eləmirlər. Bunlar ona görə də resursdan fərqlənirlər. Bu səbəbdən də bizim bu hesablaşma registrimizdə də resurs indi bizim halımızda göstərir rezultat olaraq ki, təyin olunmalıdır. Yəni təyin oluna bilər. Yəni təyin etməyə də bilərsiniz, onda prosta məlumat əldə edə bilməyəcəksiniz. Baxın, həmin o funksionalın ki, o hesablama funksionalı var bütün registrlərdə, həmçində bizim bu registr расчёта o funksionalın nəticəsində baxın bu mühüm bu rezultat xanası üzrə məlumatlar əldə olunacaq, o resurs üzrə. İkincisi də buradan artıq bizə aydın olur ki, bunlar nəticə olaraq bazı hesablaşmaların nəticə məbləğləridir. Yəni tutaq ki, mükafat hesablaşma növü var. Onun üçün baza əmək haqqı ki lazımdır, əmək haqqı hesablaşma növü. Burada görürsüz, əldə etdiyimiz nəticə olaraq həmin onun mükafat hesablaşma növü üçün bir növ baza məbləğ olacaq. Yəni bu rezultat nəticə olaraq. İndi praktiki işlərdə bunu tam rahat şəkildə də sizə aydın olacaq. Gördüyünüz kimi burada qeyd etdiyimiz bu şəkildəki, bu slayddakı bu cədvəllər bizim hesablaşma registrimizin hansı struktura malik, hansı quruluşa malik olduğunu bu şəkildən artıq anlaya bilirik. Yəni burada bizim registrimizin, yəni indi mövzumuz hesablaşma registridir. Registrimizin standart xanalarının tərkibi, necə ki onları indi ətraflı danışdıq, həm də tətbiqi, yəni proqramçı tərəfindən əlavə olunan bu qeyd etdik izməreniya olsun, rekvizit olsun, resurs olsun, əlavə edilən xanalarının tərkibindən, yəni toplusundan ibarətdir. Yəni bizim hesablaşma registrimizin bu əsas məlumat cədvəli. Ümumiyyətlə gəlin indi bu hesablaşma registrlərinin bu cədvəli, həmin bu cədvəlin xanaları haqqında nəticə olaraq bu xanaların, yəni bu standart xanaların hamısı haqqında məlumatların hardan əldə edilməsini gəlin onu da qeyd eləyək. Yəni məlumat əgər almaq istəsəz, təbii ki, keçək konfiquratorumuza. Bizə həmin bu xanaların, yəni hesablaşma registri, onun cədvəlini, xanalarını əzbərləməyə ehtiyac yoxdur. Hesablaşma registrinin bütün xanalarının təsvir
təsviri və onlar haqqında məlumatlar BRS platformasının sintaksis köməkçisində tapmaq olar. Gəlin açaq sintaksis köməkçisini. Baxın, burada prikladni obyekt açırıq oranı və buradan siyahının içərisində görürsüz, həm plan vid расчета, onun haqqında, onun xassələri, onun bütün özəllikləri barədə onun təsviri, bir də registr расчета. Baxın, indi biz bugünkü dərsimizin mövzusu hansı ki, bu hesablaşma registridir. Onun haqqında da məlumatı bizim bu sintaksis köməkçidən. Baxın, burada vura bilərsiniz və ya da Ctrl Shift F1 düyməsi ilə və yaxud da spravka, buradan sintaksis köməkçi, sintaksis помощник. Buradan bölmədən daxil ola bilərsiniz. Və gəlin açaq registr расчета. Görürsüz, bütün onun funksiyonalı haqqında, onun obyektləri, xassələri haqqında burada məlumat vardı. Gəlin hətta bizim bu indi əlavə edəcəyimiz bu zapis yazılım ki var. Registr расчета zapis, yəni ki o cədvəlimizin bütün xanalarını standart. Baxın, svojstva bölməsinə keçirik. Gördüyünüz kimi, baxın, bütün orada qeyd etdiyimiz, baxın bu slayda qeyd etdiyimiz xanaların adları, onların özəllikləri, təsviri konfiguratorda sintaksis köməkçidə qeyd olunub. Bazı period, konец, начало, вид расчета, номер строки, период действия, konец. Bütün xanalar haqqında period registrasiya, registrator, bütün hamısı haqqında məlumat var burada. Burada bəzi xanaların, məsələn, faktически period действия, onun haqqında indi biz məsələyə toxunmadıq. Faktически period действия. Bu da çox mühüm bir xanadır, məlumatdır. Həmin bu faktически period действия xassəsi haqqında, yəni hesablaşma registrimizin bu məlumatı haqqında çox yaxın zamanda dərslərimiz çərçivəsində onu da nəzərdən keçirdəcəyik. İndi sadəcə olaraq girib özünüzə maraq üçün baxa da bilərsiniz. İndi isə gəlin hesablaşma registrini, onun strukturu, xanalarının quruluşu, bütün bu mövzunun bu hissəsini nəzərdən keçirdikdən sonra keçək konfiguratorda obyekt olaraq, gəlin bunu silək, bundan qabaq yaratmışdıq. Hesablaşma registrini yaratmağa rahat şəkildə keçə bilərik. Artıq onun haqqında ümumi məlumat verdik slaytda, onda saxlanılacaq standart, sonradan əlavə olunan, daha doğrusu onun cədvəlinə əlavə olunan xanalar, məlumatlar haqqında daha ətraflı danışdıq. Baxın bu slaydımızda da. İndi keçirik onun özünü yaratmağa. Baxın, seçirik registr расчета və yuxarıdan добавить və yaxud da burada sağ düyməni basıb добавить bu bölməni seçirik və bu bizim ilk yaradacağımız konfiguratorda hesablaşma registrimiz olacaqdır. Hansı ki bizim üçün əsas hesablaşmalarımızı, yəni bu əsas hesablaşmalar plan vid расчета obyekti ki yaratmışdıq, o üzrə orada əlavə olunan hesablaşma növü üzrə və bizim tapşırığımızda da qoyulan, gəlin açaq, bizim bu texniki tapşırığımız bütün bu hesablaşma növləri üzrə hesablamaları nəticə olaraq bizə həmin bu hesablaşma registrimiz vasitəsilə əldə edəcəyik. Bu səbəbdən də biz artıq bir məsələyə də toxunmuşduq ki, hər bir hesablaşma registri sadəcə olaraq bir plan vid расчета hesablaşma növü obyektinə bağlı ola bilər. Bu səbəbdən də indi biz rahat şəkildə bu hesablaşma registrimizin adını da əsas hesablaşmalar qoya bilərik. Hansı ki onunla da əlaqəli olacaq. Həmin bu hesablaşma registri növü üçün, daha doğrusu bu plan vid расчета obyekti üçün bu hesablaşma registri vasitəsilə biz məlumatları əldə edəcəyik. Bu adı da rahat şəkildə qoya bilərik. Bu yeni yaratdığımız hesablaşma registri üçün. Standartda da çox belə olunur. Yəni hesablaşma registrinin aid olduğu hesablaşma növü obyektinin adı ilə eyni seçilir. Adı qoyduqdan sonra gəlin bu podsistemi alt sistemə də əlavə eləyək. Bu bizim hesablaşma registrimizi əvvəlcədən. Onu seçirik. Расчет bölməsi alt sisteminə. Buradan registr расчета bölməsinə işarə eləyirik ki, istifadəçi tərəfdə də bu bölmədə yerləşsin. Və qaydaq yenidən основной bölməsinə. Burada bizim kifayət qədər ehtiyacı olacağımız işlər var. Baxın, növbəti hesablaşma registrimizin sazlanması bu plan vid расчета. Baxın bu bölmədir. Hansı ki biz burada seçəcəyimiz obyektlə bu registrimiz arasında əlaqəni qururuq. Aydındır ki, bu bizim əsas hesablaşmalarımız olacaq. Bu səbəbdən də bu bölmədə əsas hesablaşmaları seçirik. Plan vid расчета obyektini. Növbəti xanamız, baxın, bu period действияdır. Onun da burada sazlamanın tipi də boolevadır. Əgər biz bu sazlamanı, yəni işarəni təyin etsək, bu zaman bizim hesablaşma registrimiz iş vaxtlarının əldə edilməsinə lazım olan funksiyonala sahib olacaq. Bu halda da biz
biz ona müraciət edə biləcəyik ki, plan və fakt üzrə iş saatlarını bizə versin. Burada indi bizim qarşımıza bir dənə məntiqi sual çıxa bilər. Biz indi bu dəqiqə hesablaşma registrimizi plan vid расчёта obyekti ilə bağladıq. Yəni ki, bu birisi plan əsas hesablaşmalar, plan vid obyekt, plan vid расчёт obyekti ilə. Və hətta gəlin onu açaq. Buradan görürsüz, burada belə bir sazlama var bizim bu plan vid расчёт obyektimizdə. Hansı ki, onu da biz bu hesablaşma registrimiz üçün seçmişik. Gəlin belə səliqəyə salın. Və görürük burada использовать период действия sazlaması artıq onun üçün təyin olunub. İndi burada necə ola bilər ki, platforma, yəni 1S platforması plan vid расчётовdan bu obyektə baxıb, orada используется период действия sazlamasını görə bilmir. Yəni mütləq indi biz bunun üçün təyin etdik də həmin bunu. Və burada da qoyulub. Niyə görə artıq bizdən yenə də istənilir ki, biz buradan seçək. Bax elə götürsün də buradakı настройканы. Yəni buradakı sazlamanı bu hesablaşma plan vid расчёtada olan, baxın bu hansı ki biz indi keçən dərsimizdə yaratmışıq. Onun sazlamasını biz artıq etdiyimiz zaman bu işarəni qoymuşuq. Niyə görə mən indi bu yaratdığımız yeni hesablaşma registrimizdə də bu hesablaşma registri indi yaradırıq. Onda bu sazlama niyə görə avtomatik bundan götürmür? Biz tezdən onun üçün təyin etməliyik. Ya olsun, görürsüz burada qrafik, значение qrafika, data qrafikada aktivləşir. Tezdən məcburi bunu əllə təyin etməli olur. Yəni ki, bizim platforma elə bil ki, görmür bunu. Deməli burada heç də hər bir şey belə çox sadə deyil də. Yəni qeyd edirik platforma niyə görmür zət HQ salırıq. Yəni işlər belə çox sadə deyil. İş orasındadır ki, hər bir hesablaşma registri üçün sadəcə olaraq biz bir plan vid расчёта seçə bilərik. Görürsüz burada əsas hesablaşmalar. Onun üçün bir dənə təyin edə bilərik. Lakin yəni kim deyib ki, plan vid расчётanı özü üçün sadəcə bir registrator ola bilər. İndi ki biz bu plan vid расчёта üçün yaratmışıq bir dənəsini. İndi kim deyib ki, burada ikinci indi yeni bir hesablaşma registrə əlavə edə bilərik ki, o da bunun üçün registrator ola bilməz. Yəni ki, buna da bir registrator. Əlbəttə ki, yox. Düzdür. Hesablaşma registrinin bu registr расчёта üçün sadəcə bir dənə əlaqəli plan vid расчёта ola bilər. Ancaq bu plan vid расчёта əsas hesablaşmalar üçün sadəcə bu deyil, başqaları da ona registrator rolunda ona məlumat yaza bilər. Aha, baxın, indi məsələ bizə indi yavaş-yavaş aydın olur. İndi biz çox rahat bir şəkildə başqa bir hesablaşma registri yarada bilərik. Tutaq ki, adını da qoyaq əsas hesablaşmalar 2 və onu da rahat şəkildə, yəni onun plan vid расчётов bu sazlanmasında rahat şəkildə biz yenidən bu əsas hesablaşmaları seçə bilərik. Bu bizə nə üçün lazım ola bilər? Baxın, hesablaşma obyektlərinin proqramçıları maksimal dərəcədə bizlər üçün rahatlığımız üçün ona bir növ elastiklik, belə rahatçılıq təmin ediblər. Gibkost rus dilində belə deyilir. Çünki biz necə əvvəlki dərsimizdə də qeyd etmişdik ki, hesablaşma ilə bağlı proqramlaşdırma bir S platformasının ən çətin hissələrindən biridir. Yəni bunu artıq bilirik. Yəni özümüz də şahidi oluruq. İndi beləliklə gəlin baxaq. Bir plan vid расчёта hesablaşma, yəni ki, bu plan vid расчёта obyekti üçün biz bir neçə hesablaşma registrini təyin edilməsi bizim üçün nədə lazım ola bilər? Yəni görürük bir dənəsini təyin etmişik də. İndi tutaq ki, ikincisini də yaradıb, ona da bu hesablaşma plan vid расчёт obyektini təyin edə bilərik, əlaqəsini qura bilərik. Gəlin bizim bu indi texniki tapşırığımıza diqqətlə nəzər salaq. Bizdə bu tapşırığa görə iki hesablaşma növümüz var ki, hansılar ki, iş vaxtının əldə olunması bizdən tələb edilir. Bu aklad və aklad xarici ezam. Niyə görə? Çünki onların məbləğləri, yəni plan və faktiki iş üzrə görə hesablanacaq dövrlər üzrə. Və bu iki hesablaşma növü də bizdən bir növ period действиyanı tələb edir. Və aralarında da elə hesablaşma növü var ki, bizim bu tapşırığımızda bizdən iş vaxtını tələb etmir. Onun formulasına, sisteminə görə. Yəni təcrübəyə görə əlavə necə hesablanır? Bizdən bu hesablaşma növlərinə görə olan bazanı vururuq. Yəni nəticə necədir? Stavka, təcrübəyə görə olan bu stavka vururuq baza məbləğə. Bu hansı ki, bu faizin məsələn 20%-dir. 20-ni vururuq
otururuq buradan əldə olunan baza məbləği bölürük 100-ə. Bunda vaxt buna rol oynamır. Yəni buna sadəcə lazım oldu ki, baza məbləğ, hansı ki, digər hesablaşma növlərindən asılı olaraq götürəcək və görürük ki, burada konkret vaxt tələb olunmur. Özdə biz hansı ki bu hesablaşma növünü də bizim əsas hesablaşma, yəni plan vid расчёта obyektinə də əlavə edə bilərik. Hətta bunu bizim tapşırığımıza görə bu şəkildə də etmişdik. Biz bu hesablaşma növünü də plan vid расчётамız əsas hesablaşmalar ona əlavə etmişdik. Hətta qeyd etmişdik ki, onu heç periodda tələb etmir, lakin bu imkan var bizdə və bu şəkildə də etmişdik. Yəni gördüyünüz kimi bizdə elə bir hesablaşma növü var ki, period действиянı tələb eləyir və elə hesablaşma növü də var ki, bizdən period действиянı tələb etmir. Baxın, bu səbəbdən də bizə hər hansı bir tapşırığın və ya proyektin konkretikasına, yəni bizə tələbinə bizə diktə edir ki, bu cür həlli biz o zaman eləyə bilərik ki, o hesablaşma növləri ki, bizdən iş vaxtlarının məbləğini tələb edir, cəmini tələb edir, onları bir hesablaşma registrindən və həmin registrində də, yəni ki, onlar üçün elə hesablaşma növü üçün bir dənə belə hesablaşma registri yaradırıq, registr расчёта və orada bu period действиянı sazlayırıq, qoşuruq ki, yəni bu bizdən tələb eləyəcək ki, period действия üzrə funksiyonalı əldə edə bilək. Və o zaman bu yaratdığımız birinci hesablaşma registri üçün bu qaloçkanı, işarəni qoyuruq və bu zaman da bu registrdə bizdə iş saatlarının cəmini əldə etmə funksiyonalına malik olacaq. Və burada iş təcrübəsi üçün tutaq ki, təcrübəyə görə əlavə bu hesablaşma növü üçün isə biz onun üçün başqa bir hesablaşma registri də yarada bilərik ikincini. Adını qoya bilərik əsas hesablaşmalar 2. Və bizə də görürük ki, bu hesablaşma növü üçün də vaxt lazım deyil, period действия lazım deyil. Və onun üçün bu işarəni qoymaya bilərik. Bu zaman da həmin hesablaşma növü üçün də olan hesablaşma registrimizdə düzgün işləyəcək. Baxmayaraq ki, plan vid расчёта obyektimizin özündə bu использовать period действия var. Ancaq bizdə bu özəllik olmasaydı sazlama, biz məcbur olacaqdıq həm bunun üçün təcrübəyə görə əlavəni, əgər ayrıca yox, digər bunun içərisində hesablamaq, bizim elə imkanımız olmayacaqdı. Biz gərək təzə bir plan vid расчёта obyekti də yaratmalıydıq və onda bu quşu qoymamalıydıq. Ancaq görürsüz necə elastikləmək ola bilər. Yəni biz bu plan vid расчёта obyektimiz üçün 2 dənə başqa hesablaşma registri. Birində qoya bilərik ki, period действия lazımdır. Vaxtı da hesablamaq, plan faktiki vaxtı üzrə. Həmçinin də lazımdır ki, vaxt lazım olmayan da bir hesablaşma növümüz var. Tutaq ki, indi bizə təcrübəyə görə və yaxud da premiya, mükafat. O zaman yaratdığımız hesablaşma registrində bu sazlamanı təyin etməyə də bilərik. Və bu cürdə biz plan vid расчёт və hesablaşma registri obyektlərinin arasındakı bu qarşılıqlı əlaqədən biz rahat şəkildə hesablaşma mexanizmlərində onun funksionalını tərtib edə bilirik. Yəni baxın, görürsüz necə rahat özəlliyə, elastikliyə malikdir bizim bu hesablaşma registrimizin sazlamaları. Yəni bizim işimizi çox rahatlaşdırır. İndi bizim bu halda, yəni bu indi yaratdığımız bu hesablaşma registrində, indiki onu sazlayırıq. Açıq aydındır ki, bir halda ki, bizim əsas hesablaşmalarımızda görürük ki, faktiki plan tarixə bağlılığı olan hesablaşma növləri var. Biz gərək bu sazlamanı təyin edək və bu şəkildə də təyin edirik. Yəni bununla da bizim bu hesablaşma registrimiz bizə iş vaxtları barədə vermə funksiyonalına malik olur. Və biz indi bu sazlamanı görürsüz təyin etdikdən sonra görürük ki, digər 3 sazlama da aktiv olur. Görürsüz indi deaktivdir. Vuran kimi aktiv olur. Burada görürük qrafik, значение qrafika və data qrafika sazlamaları hal-hazırda aktivləşmişdir bizim hesablaşma registrimiz üçün. Gəlin indi slaydımızı açaq. Əvvəlki dərsimizdə nəzərdən keçirdiyimiz slaydı tapın. Bu hesablaşma növlərinin vaxtla qarşılıqlı münasibətini göstərən slaydımızı açırıq. Biz artıq period registrasiyaya tərifi vermişdik. Qeyd etmişdik ki, bu hər hansı bir təqvim dövrüdür və əvvəlcədən müəyyəndir. Üzr istəyirəm, period действия. Yəni bu hal-hazırda bizdə period действияdır. Yəni fəaliyyət dövrüdür. Və biz o zaman qəsdən belə bir suala toxunmurduq. Bütün günlər period действиянın müəyyənləşdirilməsində iştirak edir ya yox. Burada görürük ki, ayın 1-dən 31-nə kimidir tarix. Yəni bütün günlər bu period действия, bu bütün günlərdən ibarətdir bu intervalda ya yox. Əlbəttə ki, xeyr. Biz bilirik ki, bizim ay üzrə təqvimimizdə istirahət günləri və bayram günləri var.
təbii ki, belə halda ayda olan təqvim günlərinin sayından iş günlərimizin sayı az olacaq və bu da nəzərə alınmalıdır. Beləliklə bu halda hesablaşma sistemimiz, yəni hesablaşma sistemimizin təqvim rolunu oynayan bir mexanizma sahib olmalıdır. Baxın, hesablaşma sistemi üçün bu mexanizm rolunu qeyri-dövrü, yəni neperiodik olan registr svедения, məlumat rekviziti oynayacaq. Gəlin hətta konfiquratorda keçək. Yəni indi sizə aydın olur. Görürsüz, qrafik var bizdə bu hesablaşma registri üçün. İndi biz period действиyanı təyin etdik. Bizdə həm də bizə aydın olduq ki, bizim bu yanvar ayıdır tutaq ki, onun 31 günü var. Bu 31 günün hamısı iş günü deyil. Yəni onun bir növ orada istirahət günləri var. Bu iş günlərini saymaq, normanı təyin etmək üçün orada istirahət günləri, bayram günləri ola bilər və bizə də elə bir mexanizma lazım idi ki, bu mexanizm vasitəsilə bizim bu hesablaşma registrimiz o məlumatı bilsin. Və burada qrafik gördüyünüz kimi. Və qrafik üçün də qeyd etdiyimiz kimi biz registr svедения obyektini istifadə edəcəyik. Həmin bu təqvim rolunu bizim üçün artıq bu karkas bazamızda, baxın açaq, qrafik robot adında, yəni vaxt itirməməyimizdən ötürü çox sadə bir rekvizitdir, neperiyodikdir, hətta gör ki, nezavisimidir, heç bir perioddan, registratordan asılı olmayan sadə bir məlumat registri, registr svедениyadır. Və bizim məlumatımız da bu qrafiklə bağlı. İndi gələcəkdə özünüz də görəcəksiniz ki, onu da necə dolduracaq, çox asan şəkildə və bu qrafikdə, bu sazlamada da təyin olunacaq. Yəni indi ümumiyyətlə bu registrdə məlumatlar onun cədvəlində necə saxlanır, onun şəklinə baxaq. Hətta slaydda onu nümunə olaraq götürmüşəm. Yəni burada qeyd etdiyim kimi tarixlərə fikir verməyin. Bu bizim həmin bu təqvim məlumat registrimizdə olan məlumatdır. Yəni ki, iş ümumiyyətlə bu period действия, müəyyən dövr aralığı üzrə olan tarixlərin və onların dəyərlərinin bir növ cədvəlidir. İndi də biz bu slaydda onun strukturuna, quruluşuna baxırıq. Bu hal-hazırda bu şəkil onun, yəni bizim bu təqvim məlumat registrimizin, bu təqvimimizin ən minimum sazlanmış variantıdır. Yəni burada fikir verirsiniz, ancaq data var və onun значениясы dəyəri var. Yəni burada indi siz onun digər, yəni bu biraz bizdə mürəkkəbləşəcək. İndi görəcəksiniz, yəni ki, bu 5 günlük, 6 günlük, saatlıq belə iş qrafikləri da onun üçün də bir məlumat əlavə olunacaq. İndi hal-hazırda bu şəkildə baxaq. Baxın, onun data adlanan izmiryeniyası var və resurs, rəqəm tipində olan hesablaşma dövrünün hər gündə məsəl ki, indi bizim hesablamaq istədiyimiz ayda bu registrdə gərək məlumatlar artıq yazılmış olmalıdır. İndi hansı ay üzrə, period действия üzrə məlumatı hesablayacaqsa, hesablaşma növü üzrə, hansı müəyyən periodda, dövrə görə bu registrdə bu məlumatlar artıq olmalıdır. Görürsüz ki, burada indi tarixlər fikir verin, 2008 yazılıb, indi şəkli tapmışam. Yəni indi bizim registrimizdə 2024, yəni praktik işimizdə indi o şəkildə sazlanacaq. Və hər bir burada gördüyünüz kimi məlumatda, yəni sətirdə bu cədvəldə iş gününün vaxtı göstərilməlidir. Və burada iş günləri, burada onu görürsüz ki, dəyəri var. Значение 1. İndi bu saat da ola bilər. 8 saat, 6 saat, 7 saat. İndi biz bir gün kimi götürürük. Hələlik belə minimum qeyd etdiyim kimi sadə şəkildə. Və görürük burada sıfıra bərabər olan, yəni görürsüz ki, görsənmir. Bu sıfırdır. Əgər sıfırdırsa bu artıq məlumdur ki, deməli şənbə günü bazar günlərinə düşür və yaxud da istirahət günləri. Bütün iş günləri isə bir dəyər verir və bunların bir növ, elə bilin ki, proqram öz funksiyonalı ilə, yəni biz indi bu kalkulatorla azad eləmirik. Adnesin bu hesablaşma mexanizminə bağlı mexanizmi bunu bizim üçün bu qrafik, yəni təqvimdən rahat şəkildə məlumatı götürəcək. Əgər bizim indi bu təqvim məlumat registrimizi bu şəkildə doldursaq və hesablaşma registrimizdə bu təqvim registrini təyin etsək və sonra biz hesablaşma registrinə iş vaxtlarının cəmini əldə etmək üçün müraciət etdiyimiz zaman registrimiz bu cür davranacaq. O, təqvim registrinin müəyyən dövr üzrə məlumatlarını götürəcək və onların dəyərlərini, baxın, görürsüz 1-dir, indi burada 8 də ola bilərdi, iş saatı ilə hesablasaydıq, bu dəyərləri də cəmləyəcək. Bunu hesablaşma registri avtomatik özü eləyəcək. Bu zaman lazım olan periodu üçün iş saatlarının cəmi onun sayını əldə etmiş olacaq. Gördüyünüz kimi 1S platformasında təqvimlə bağlı funksional bu sadə şəkildə hazırlanmışdır. Təbiidir ki, biz gərək bu təqvim registrini, yəni məlumat registrini, registr svediyanın doldurulmasını təmin etməliyik. Bunu proqram kodu vasitəsilə etmək də çox asandır. Bizim bu karkas bazamızda artıq belə bir proqram təminatı kodu da yazılıb. Onu
bunu sadəcə olaraq gözdən də keçirdəcək, özünüz də görəcəksiniz, istifadə edə bilərsiniz. Yəni çox sadə koddur. Hətta özümüz də yaza bilərik. Prosta vaxt itirmərik. Yəni əsas bizim bu hesablaşma mexanizmi ilə bağlı mövzular üzrə kodumuzu da, sorğularımızı da hamısını yazacaq. Yəni bu da var bizim indi karkas bazada. Onun vasitəsilə onun kodunu da göstərəcəm, həm də necə bu təqvim doldurulur, onu da icra edəcəyik. Bu təqvim registrimiz bizim bazada qrafik, robotu iş qrafiki adlanır. Gəlin keçək konfiguratora. Baxın bu qrafik robotu iş qrafiki. Bu bizim tədris bazamızda. Bu hətta bu məlumat registrdə doldurulub. Onu biz silib tezdən də doldurarıq. Yəni özümüz də bizə də aydın olar ki, bu nə şəkildə icra olunur. Gəlin indi konfiguratorda bu təqvim məlumat registrimizin özünün də yəni ki quruluşuna baxaq. Qeyd etdiyimiz kimi o qrafik robot baxın budur. Niyə görə biz onu məhz təqvim deyil, iş qrafiki adlandırmışıq? Bunu birazdan da indi aydın olacaq. Baxın bu bizdə hal-hazırda qeyd etdiyimiz kimi doldurulub və onu qrafik robotu, baxın bu şəkildə adlanan spravçnik vasitəsilə doldurulur. İndi onu istifadəçi tərəfindən də görəcəksiniz. Bunun özündə belə bir funksional proqram kodu var ki, bu təqvim registrinin, yəni ki bu qrafik robotanı avtomatik olaraq həmin bu şəkildə tarixlər və onların dəyərləri ilə dövr üzrə doldurur. Yəni bu dərs çərçivəmizdə də bu spravçnikin də, yəni bu qrafik robotu nəyə lazım olduğu haqqında da danışacağıq. Baxın bu spravçnikimizin modulunda, gəlin açaq, открыть modul obyektdə. Həmin registrimizin gəlin bunu belə eləyim. Bu qrafik robotanı dolduran funksional proqram kodu burada mövcud. Və göründüyü kimi indi görəcəksiniz bu çox asandır. Yəni çox sadə bir proqram kodudur. Və burada da baxın bu proqram kodu vasitəsilə bizim həmin bu registrimizə məlumat əlavə edir. İndi siz özünüz də götürüb bunu analiz edə bilərsiniz. Görürsünüz çox asan, sadə, primitiv koddur. Biz nabor zapis olaraq bu registrimizə bütün buradakı məlumatları da rahat şəkildə əlavə edə bilirik. Və buradan da artıq bizə aydın olmalıdır ki, biz təqvim kalendarımıza, yəni bu qrafik robotaya sadəcə günləri deyil, buradakı kimi 1 falan 1 ya 0 deyil. Misal üçün vaxt saatlarla da göstərə bilərik. Bu 8 saat, 7 saat qısa günlər üçün, yəni bu şəkildə də doldurula bilər saatla da. Gəlin keçək hesablaşma registrimizin sazlanmasını davam etməyə. Hələlik bunları bağlayırıq. Yəni gördünüz ki, bu qrafik robotanı da doldurmaq iş qrafikində çox asandır və hal-hazırda da bizim karkas bazamızda da bu təmin olunub, onu da eləyəcək istifadəçi rejimində. İndi artıq biz period JSON seçdik və bizdə gördük ki, 3 dənə əlavə sazlanma açıldı və biz burada birinci növbədə iş qrafikini götürməliyik ki, bizim bu hesablaşma registrimiz iş saatlarında hesablama funksiyasını belə tam şəkildə malik olsun və görürük ki, qrafik robot sadəcə bir registrimiz var, onu seçirik. Qrafikin значениясы bizdə onun öz resursu значение, baxın, измерение data qrafik və resurs. Qeyd etdiyim kimi qrafik robotu da bu bizim soraqçımız, spravçnikimiz da onu da aydınlaşdıracaq. İndi yaxın vaxtda, indi az qalıb keçirik yəni mövzuda da indi görəcəksiniz. Yəni bu dərs çərçivəsində ola bilsin ki, bunu da sazlayırıq. Və burada seçirik bunun üçün data qrafika datanı, baxın bu şəkildə. Bu bizim period JSON və onun digər 3 sazlamasını da təyin etmiş olduq. Beləliklə biz indi hesablaşma registrimizi təqvim məlumatları, yəni bu məlumat registri ilə əlaqəsində qurmuş olduq. Yəni bizim bu hesablaşma registrimiz daxil olub bu məlumat registrindən təqvimlə, iş saatları ilə, bayram günləri, qeyri-iş günləri, altı bazar bütün məlumatları oradan götürəcək avtomatik olaraq. Biz bunun üçün proqram kodu heç bir şey yazmayacağıq. Bunun artıq funksionalında o təmin olunmuşdur. Növbəti sazlamamız bu baza period bölməsidir. Bazalı period. Baxın bu. Period JSON-ya oxşar şəkildə bu sazlamanın yandırılması və təyin edilməsi bu bizim hesablaşma registrimizdə bazı hesablamaların əldə olunması funksiyonalını təyin edir. Yəni biz bu işarəni qoymaqla bizim hesablaşma registrimizdə baza period və baza hesablaşma məbləğlərinin əldə olunması üçün funksiyona malik olmasını təmin etmiş oluruq. Əgər biz bu sazlamanı təyin etsək, bu zaman bizim registrimiz baza məbləğlərinin əldə edilməsi imkanına malik olacaqdır. Etməsək əksinə məhrum olacaq ondan. Yəni ki, baza periodlarını və yaxud da baza məbləğləri əldə edə bilməyəcək. Gəlin indi bizim texniki tapşırığımızı yenidən açaq. Bu yəni hesablaşma registrimizin bir növ sazlaması üçün də baxaq ki, bizim qarşımıza qoyulan tapşırığa görə biz onu necə təyin etməliyik. Baxın, görürük ki, aklad buna baza dövr lazım deyil. Aklad xarici ezam üçün lazım. Lakin təcrübəyə görə əlavədə
görürük ki, ona baza hesablaşma növləri var. Bu tələb eləyir ki, baza məbləğ əldə olunsun. Bu da o deməkdir ki, biz bu səbəbdən bizim bu baza və period hesablaşma registrimizin sağlamlanmasını da təyin etməliyik. Beləliklə, hal-hazırda bizim hesablaşma registrimiz bu sazlamalar sayəsində həm iş vaxtlarının sayının cəmini bu period CSV-yə qoyduğumuz sazlama ilə, həm də bazada hesablaşma növlərinin məbləğini əldə etmək imkanı mövcuddur. Keçirik indi bunu etdikdən sonra, bu periodlar üzrə sazlamaları təyin etdikdən sonra digər sazlamamız, bu da periodichnost. Baxın bu. Artıq qısaca olaraq bundan qabaq da bu haqda qeyd etmişdik. Bu da məhz indi hesablaşma registrimizin bundan qabaq qeyd etdiyimiz kvant, onun dövr əhatə edə biləcəyi dövr aralığıdır. Və burada əgər açsaq görürük, il üzrə ola bilər bizim registrimizdə məlumatlar period üzrə saxlansın. Onun hər bir zapisi, məlumat yazılımı kvartal üzrə, mesec üzrə və den üzrə, gün üzrə yəni. Yəni burada biz hesablaşma registrimiz üçün istənilən dövr aralığını təyin edə bilərik. Baxın, gördüyünüz kimi bizim registrimiz üçün bu sazlamaları sayəsində bizim hesablaşma mexanizmi ilə istənilən nəticələri əldə edə biləcəyik. Burada biz plan vid расчета obyekti ilə fərqli ay, kvartal, hətta gün aralıqları, sazlamaları olan başqa hesablaşma registrləri ilə əlaqələndirib və öz nəticələrimizi rahatlıqla əldə edə biləcəyik. Yəni bu nə deməkdir? Misal üçün biz bir dənə bu hesablaşma registri yaradırıq, onun üçün ay qoya bilərik bu sazlamanı və bizim bu plan vid расчета obyekti üçün, hesablaşma növləri üçün ay üzrə misal üçün bu ay periodichnosti dövrü üzrə hesablaşma registrimizdə yaradıb öz hesablamalarımızı apara bilərik funksionalımız üzrə. Və yaxud da kvartal üzrə bizdə hesablaşma növü olsa, biz bir dənə də hesablaşma registri yaradırıq. Bu zaman onun da periodu qoyuruq kvartal üzrə. Və yaxud da il üzrə olan bir hesablaşma növümüz olsa, il üzrə seçib bunu da birləşdirə bilərik bizim bu plan vid расчет obyektimizə. Yəni gördünüz bizə, yəni nə qədər bu funksional, bu mexanizma bizim işimizi asanlaşdırmış, elastik etmiş olur. Yəni biz fərqli variantlara görə, hesablaşma növlərinə görə, periodlarına görə bir dənə hesablaşma növü plan vid расчет obyekti üçün fərqli sazlamaları ilə fərqli sayda hesablaşma registrlərini yarada bilərik. Baxın, qeyd etdiyimiz bu şəkildə. Burada bir daha da qeyd edək ki, əgər bu sazlama, yəni kvant, bu periodichnost aralıq göstəricisi olacaq, yəni bu bizim registrimiz üçün və burada seçim əgər aydırsa, həmin ayın başlanğıcı, kvartaldırsa kvartalın başlanğıcı, ildirsə həmin ilin əvvəlinci günü tarix olaraq qeyd ediləcəkdir. Gəlin hətta slaydımızı açaq və bu hesablaşma registrimizdəki cədvəldəki bu tarixə baxaq. Gördüyünüz kimi burada 01.01.05 may ayı üçün, yəni ay üzrədir və ayın birinci günü, yəni tarix olaraq göstərilir. Beləliklə biz hesablaşma registrimizin demək olar ki, əsas sazlamalarını təyin etmiş olduq. Onun основной bölməsində olan bütün xassələrini doldurduq və onların təyinatlarını da nəzərdən keçirdik, aydınlaşdırdıq ki, hər bir sazlama özündə nəyi kəsb edir. İndi isə bizə lazımdır ki, onun quruluşunu, yəni strukturunu təyin edək. Keçirik данные bölməsinə və burada görürük ki, izmireniyalar eyni digər bir məsələni qeyd edim ki, necə registr nakopleniyada данные girəcəksiniz, eyni bu pəncərə sizin qarşınıza açılacaqdır. Registr сведенияda da eyni bu pəncərə açılacaq. Yəni registr nakopleniyada, həmçinin də hesablaşma registrində də eyni xanalar, eyni belə struktur açılır. Baxın, burada izmireniyalar, bu ölçümlər və yaxud da bunu əsas rekvizit adlandıra bilərik, açar xanalardır. Yəni hansı aspektlərə görə bu izmireniyalar ölçülərə görə biz resursları, nəticələri əldə edirik. Bu izmireniya bir növ o şəkildə təyin olunur. İlk bizim ağlımıza gələn şey burada, yəni izmireniya olaraq biz nəyə görə ümumiyyətlə bu hesablamaları, maaşın hesablamasını aparırıq? Əlbəttə ki, əməkdaşa görə. Deməli, bizə burada birinci lazım olacaq məlumat izmireniyamız əməkdaş olacaq. Gəlin, Satrudnikdə yaratmayacağım, birbaşa Azərbaycan dilində qoyarıq bu izmireniyamızın adı. Əməkdaş. Və bu əməkdaşımızın tipini də təyin edirik. Spravochniki, baxın, Satrudniki, əməkdaşlar. Belə bir bizim artıq spravochnikimiz var. Bunu tip olaraq təyin edirik bu izmireniyamız üçün.
İndi sual çıxır ki, əməkdaşla kifayətlənə bilərik izmireniyyədə? Əlbəttə ki, xeyr. Çünki bizim müəssisənin daxilində совместительство rus dilində belə qeyd olunur. Yəni ki, bir əməkdaş bir neçə vəzifədə iştirak edə bilər. Öz vəzifəsini dəyişə bilər. Yəni bir vəzifədən başqa vəzifəyə keçə bilər və yaxud da eyni anda bir neçə vəzifədə işləyə bilər. Bu səbəbdən də bizə indi hansı məlumat lazım ola biləcək? Yəni bu fərqli vəzifələrə görə, ona ayrı maaş təyin olunmalıdır filan. Bu səbəbdən biz bir dənə də izmireni əlavə etməliyik ki, bu əməkdaş kifayət eləmir. Nəyə görə biz hesablamamızı aparacağıq hesablaşmada. İndi ola bilər ki, başqa bir bizim proyektimiz, yəni tapşırığımız olardı. Bura biz podrazdeleniya, şöbə də əlavə edə bilərdik. İndi biz sadə olaraq bura vəzifə borcu, yəni ki, iş yerini, bir növ onu təyin edirik. Və bunun da adını təyin etdik. Должности, biz onu Azərbaycan dilində də vəzifə qoyaq. Bunun da tipi spravочник, özündə normativ məlumatları saxlayan bu obyektdən должности, vəzifələr, onu seçirik. Hal-hazırda bizə bu tapşırığımıza uyğun olaraq bu açarxanalar bizə kifayət edəcək. Keçirik resurslar bölməsinə. Baxın bu resurslara. Bizim burada ən əsas resursumuz aydın məsələdir ki, nəticə olacaq bu hesablaşma mexanizmlərində və onun da adını qoyuruq nəticə, rezultat. Yəni burada biz hər bir hesablaşma üçün onun hesablanmasının nəticələrini məlumat olaraq saxlayacağıq. Adını da yəni ki bu səbəbdən bu şəkildə qoyuruq. Və bunu da ola bilər ki bizdə bu pul vahidi olsun, say olsun. Bu səbəbdən də 10.2 yəni 2 dəqiqliyi 2 qoyuruq. Yəni kəsr şəklində də ola bilər. Bu səbəbdən də yəni bu halda nəzərə alırıq. Keçirik rekvizitlər bölməsinə. Biz artıq bundan qabaq aydınlaşdırmışdıq ki, rekvizitlər bunlar köməkçi xanalardır. Onlar birbaşa olaraq hesablaşma registrinin funksionalında iştirak etmirlər. Lakin işimizin hesablaşma zamanı bizə lazım olan müəyyən məlumatları əlimizin altında qalmasına köməklik edir. Yəni bir növ biz bu rekvizitlərdən də köməkçi məlumat kimi, obyekt kimi istifadə edə bilərik. İndi bu rekvizitlərin tərkibinə bizə hansı məlumatları əlavə etməliyik? Gəlin xatırlayaq ki, bunun üçün açaq bizim texniki tapşırığımızı. Bizdə hər bir hesablaşma növü üçün, hər bir hesablaşma formulası üçün müəyyən bir əvvəlcədən məlum olan ölçü. Baxın, bu stavka, razmer misal üçün də. Burada indi bu razmer, bu bir növ stavkanı biz indi bu şəkildə qoymuşuq. Bu bir növ ölçü. Onu biz indi ölçü deyək. Stavka indi yazmaq o qədər uyğun gəlməz. Rus dilində razmer yazılır. Bəlkə rus dilində də qoyum onu, sonra bizi çaşdırmasın. Razmer, ölçü qoyacağam adını. Həmişə də razmerlə paralel olaraq qeyd edəcəm ki, bilək ki, bu ölçü deyəndə nədir. Bir növ razmer adlanan bir məlumatımız. Burada indi stavkadır və bu maaş dərəcəsi və yaxud da digər hesablaşma növümüz üçün faiz ola bilər. Tutaq ki, stavka 20% və yaxud da bir növ ölçü. Ona görə də burada faiz də ola bilərdi, maaş məbləği də ola bilər. Bu səbəbdən onu biz ümumi bir adla ölçü qoya bilərik. Stavka dərəcə qoya bilərik. Yəni bu şəkildə. Və buradakı təyin edəcəyimiz bu rekvizit hər bir hesablaşma formulu üçün onun əvvəlcədən müəyyən olan, yəni ki bu bizə məlumdur ki, yəni biz işçi üçün maaş təyin eləmişik 1000 manat. Faktiki və plan iş vaxtları üzrə də bu maaşın yəni 1000 manat tam şəkildə ala biləcəyini və yaxud da sonradan nəticə olaraq az məbləğ hesablana bilər. Yəni ki bu əvvəlcədən məlum olan stavka, necə ki mükafata da əvvəlcədən biz bilirik ki, işçiyə tutaq ki 10%, 20% təcrübəyə görə, kvalifikasiyaya görə bir ölçü var, bir stavka, bir dərəcə və məlumat var. Baxın, bu səbəbdən də biz bu məlumatı konfiquratorda da rekvizit olaraq öz hesablaşma registrimizə əlavə etməliyik. Yəni ki, bunu əlavə etsək bu bizə çox fayda olacaq. Yəni çünki sonra hesablaşmanın aparılması zamanı durub onu tezdən hansısa başqa obyektə müraciət edib, hardansa axtarıb tapmaya vaxtımızı itirməyək. Gəlin əlavə eləyək. Adını bəlkə razmer qoyun. Ölçü biraz belə eləyəcəm. Ölçü qoyaq. Ölçü. Burada isə mötərizədə razmer yazacağam. Rus dilində. Sinonim də bura istənilən bir şey yaza bilərik. Bunun da tipi say olacaq, yəni rəqəm olacaq, çislo və 10 və hər ehtimalı qarşıda qoyuruq ki, yəni ki, kəsr rəqəm ola bilər. Misal üçün qəpik ilə hesablana bilər və yaxud da bu səbəbdən də bura onun dəqiqliyini də 2 qoyuruq. İndi registrlərlə barədə məsələmizi davam etdiririk. Gəlin indi bu təqvim məlumat registri ilə bağlı slaydımız ki var idi, onu yenidən açaq. Orada bəzi məsələləri qeyd etməliyik.
Yəni slaydımız da böyüdü. Hansı ki biz bu təqvim registrimizdəki registrin özünü və onun özündə saxlayan məlumatlarla birlikdə iş qrafiki adlandırmışdıq. Biz bir neçə dəfə də vurğulamışdıq ki, bu şəkil bizdə təqvim registrinin minimal xanalarından ibarət şəklidir. Yəni burada ancaq tarixdir və onun dəyəri idi. Gəlin düşünək burada. Biz sadəcə bir iş qrafiki üçün, yəni bizdə sadəcə bir iş qrafiki üçün təqvim təqdim edilir. Bu şəkildə 5 günlük iş qrafiki üçün, yəni burada görürsüz ki, boşluqlar var. Yəni bizim bu iş qrafikimiz 5 günlük iş rejimi üçün, iş qrafiki üçün, yəni aydın şəkildə buradan göstərilir. 5 gün iş günü və bu boşluqlar, bu 0 nəticə verir. Bunlar da boş şəkildə, yəni aydın olur ki, 6 və bazar günləridir. Yəni bunların da cəmində də bu sıfırlar da toplanarkən 0 nəticəni verir. Lakin bizdə əsasən müəssisələr sadəcə bir iş qrafiki üzrə işləmirlər. Tutaq ki, sadəcə 5 günlük iş rejimi olmur. Məsələn, bəzi şöbələrimiz 6 günlük və ya başqa qrafiklərlə işləyə bilərlər. Hətta sadəcə şöbələr deyil, yəni podrazdeleniyalar deyil, ayrıca əməkdaşlar da bunlar ola bilər ki, fərqli iş qrafiklərini işləsin. Məsələn, hamilə olanlar, fiziki qüsurlu olanlar və yaxud da əlillər, onlar üçün ola bilər ki, daha qısaldılmış iş qrafikləri olsun. Yəni ki, onlar üçün başqa iş davamiyyətləri olacaq. Yəni başqa sözlə desək, bizə lazım olacaq ki, iş saatlarını fərqli iş qrafiklərinə görə əldə edə bilək. 5 günlük iş qrafiki üzrə bir məbləğ olacaq, 6 günlük iş qrafiki üzrə başqa məbləğ olacaq. Çünki şənbə günü bu rejimdə iş günü olacaq. Biz bu məsələni necə tərtib edə bilərik? Belə halı, yəni bizim bu təqvim registrimizə görə. 1S platforması bu cür həll yolunu bizə indi təklif edir, onu qeyd edəcək. Təqvim məlumat registrinə əlavə bir izmireniya, baxın indi açıram o bir şəklimizi. Əlavə bir izmireniya, məlumat xana əlavə edirik. Hansı ki, burada onun adı da qrafik robot, iş qrafiki adlanacaq. Onun tipi bunun üçün, yəni ki, biz bu obyekt üçün yaratdığımız, artıq onu göstərmişik, spravçnik var idi, iş qrafiki. Yəni iş qrafiki adlanan o spravçnikin tipində olacaq. Yəni bu xananın, bu izmireniyanın, yəni tipi. Və onlarda da element olaraq həmin bu iş qrafiklərinin adı ilə təyin edilirlər. Yəni o spravçnikdə də 5 günlük, 6 günlük iş qrafikləri adlandırılan elementlər əlavə olunmuşdu və ola bilər ki, gələcəkdə də hansısa bir başqa iş rejimi, onun qrafiki təyin olunarsa, orada yenə də yaradıb artırmaq olar. Və indi bu şəkildə də görürsüz, bizim məlumat registrimizdə, yəni təqvim registrimizdə həmin bu iş qrafiklərdən istifadə olunmaqla təqvim kalendarımız bir növ doldurulmuşdu. Və burada görürük ki, bizdə günlər təkrarlanır. Niyə görə? 17-si 6 günlük iş günü üzrə və yaxud da ayın 17-si 5 günlük iş günü üzrə. Və görürük ki, ayın 19-u 6 günlük iş günü üzrə tutaq ki, iş günü sayılır. 5 günlük iş günü üzrə isə tətil gününə düşür. Yəni 0 olur. Yəni görürsüz, artıq biz bu şəkildə də necə bizim işimiz yenə də rahatlaşacaq. Biz fərqli iş qrafikləri üzrə də onların iş günlərinin, iş vaxtlarının sayını da əldə edə biləcəyik. Həmçinin də burada biz saatlıq üzrə də iş qrafikində rahat şəkildə əlavə edə bilərik. Artıq orada 8, 6, 7 günlük, indi gördüyünüz kimi bu halda onun nümunə günlük iş üzrə qrafiki bizə təqdim edilir bu şəkildə. Bununla da bizdə həm də qrafik üzrə iş vaxtlarının cəmlərini də əldə etmiş olacaq. Baxın, bu cür sadə şəkildə 1S platformasında bir neçə qrafik üzrə hesablaşma mexanizmi, yəni tərtib edilmişdir. Bizim işimiz iş saatlarının məlumatlarını əldə edəcək funksiyonalın işə salınmamışdan qabaq sadəcə bu məlumatları hansısa bir şəkildə hesablama registrinə göndərməkdir. Biz bunu necə edə bilərik? Yəni bu qrafikə görə də filtrasiyası olsun deyə bu təqvimin qrafikini, yəni ki, necə registrimizə məlumat olaraq göndərə bilərik. Baxın, ilk əvvəl keçirik biz konfiquratora və rekvizit olaraq gəlin. Artıq bizə aydındır ki, bu məlumat bizə lazım olacaq. İş qrafiki adında iş qrafiki rekvizitimizi əlavə eləyirik və onun da tipini artıq qeyd etdiyimiz kimi biz soraqçamız var. Qrafik robotu, iş qrafiki, onu təyin edirik. Baxın, bu şəkildə artıq biz bir növ öz hesablaşma registrimiz üçündə burada olan iş qrafiklarını da təyin etmiş olarıq. Yəni ki, bu məlumat da bu şəkildə rahat şəkildə biz hesablaşma registrimizə göndərəcəyik. Və həmçinin də biz burada bir sazlama da var, onu edirik. Bu ancaq bizim
bu hesablaşma registr расчет obyektimiz üçün xas olan bir sazlama var. Onu da təyin etməliyik. Bunun üçün keçirik. Baxın, данные bölməsinə. Bu sazlamanın, yəni açıq belə sizə göstərdim. Buradan digər bölmə данные, связь qrafikla əlaqə. Və buradan da biz qrafik работы, görürsüz, bizim həmin təqvim məlumat registrimizdə olan izmireniyanı, yəni təyin edirik. Çox asan şəkildə baxın, hətta izmireniyalarımızda qrafik работы var. Bu iş qrafiki üçün qrafika ilə əlaqəni baxın bu rekvizit üzrə qoyuruq. İndi əgər biz rekvizitdə qrafikin dəyərini göstərsək, yəni onun üçün təyin etsək bu hesablaşma registrində, məsələn 5 günlük iş rejimini və biz hesablaşma registrindən iş vaxtının cəmini də tələb etsək, bu zaman hesablaşma registri artıq iş qrafikinin dəyərinin nə olduğunu biləcək. Biləcək ki, bu 5 günlük üzrə məndən istənilir və yaxud da 6 günlük iş üzrə və bu dəyərə görə də resursları cəmləyəcək, iş günlərinin sayını toplayacaq. Məsəl üçün 5 günlükdürsə 5 günlük iş saatlarını, 6 günlükdürsə 6 günlük iş saatını və yaxud da digər bir iş qrafiki varsa ona görə də rahat şəkildə hesablayacaq. İndi gəlib elə bir vaxta çatdıq ki, gəlin slaydımızı açaq. Xatırlayaq ki, bizdə platformada həmin bizim bu hesablaşma registrimiz registrator tərəfindən idarə edilir. Yəni bu hesablaşma registrinə, registr расчетов obyektinə məlumatlar bu sənədin, yəni registrator olan sənədin vasitəsilə məlumatlar yazılır, əlavə edilir. Deməli biz həmin bu hesablaşma registratorumuz üçün registrator sənədinə sahib olmalıyıq. Bu sənəd bizim hesablaşma registrimizə şəkildə gördüyünüz, baxın bu şəkildə məlumatları yazacaq. Bir daha da xatırlayaq ki, ilkin məlumatlar hesablaşmaya başlamamışdan qabaq əvvəlcədən məlum olan məlumatlardır. Yəni ilkin məlumatlar, yəni hansı ki bu registrator tərəfindən bura yazılacaq. Yəni ilkin məlumatlar da onlardır ki, bu hələ hesablaşmaya başlamamışdan qabaq bizə məlum olan məlumatlardır. Baxın bu slaydda gördüyünüz bu xanalardakı məlumatlar. Burada nəticə, baxın bu rezultat xanası, hansı ki bu registrator cədvəlimizin ən sonuncu xanasıdır. Hələ ki bunlar registrə əlavə edilməsi anına, yəni bu məlum olan məlumatların əməkdaşın adıdır, period действиясıdır, vəzifəsidir, razmer, 5 günlük qrafik rejimidir. Hələ ki bu nəticə xanasının dəyəri bizə məlum olmayacaq. Bu səbəbdən də ilk əlavə edildiyi zaman sənədin registra движениясы hərəkəti zaman bu məlumat hələ bizdə olmayacaq. Sıfır dəyərinə sahib olacaq. Bu dəqiqə biz indi fikrimizi bizim bu hesablaşma registrimizin registrator sənədinə cəmləşdirməliyik. Gəlin konfiquratoru açaq. Bizdə tədris karkas bazamızda artıq bu sənəd mövcuddur. Gəlin keçək sənədlər bölməsinə, dokumenti və görürük burada расчет зарплаты, maaş hesablanması sənədi. Bu расчет зарплаты adlanır. Yəni karkas bazamızda tədris üçün bu düzdür, içərisində hər şey tam doldurulmayıb. Sadəcə olaraq bir dənə rekviziti məlumatı var. Bu da qeydiyyat periodu dövrü, yəni period registrasiyadır. Biz həmin bu xana haqqında da danışacağıq. Onun da tipi isə data tipidir, tarix tipinədir. Sadəcə bu rekvizitə yəni ki, sahibdir bizim bu sənədimiz. Hansı ki bizim bu hesablaşma registrimizə движениyanı eləyəcək. İlk, yəni ki sənədimiz məlumatları bu hesablaşma registrimizə ilkin məlumatları da əlavə eləyəcək və sonda da sonra biz bu məlumatlar sayəsində nəticələri də əldə edəcəyik. Gəlin indi biz bizim bu hesablaşma registrimizin onun üçün olacaq bu registrator sənədinin sazlanması ilə və onunla daha ətraflı tanış olaq. Hələlik bu hesablaşma registrimizi bağlayaq. Biz onu artıq yaratmışıq və əsas sazlamalarını da etmişik. Keçirik bu расчет зарплаты, yəni maaş hesablaşması sənədinə. Gəlin onu açaq. İlk əvvəl açılan bu idarəetmə, yəni sazlama pəncərəsində, движение bölməsində biz bu sənədimizi yaratdığımız yeni bu əsas hesablaşma registrimiz üçün registrator olaraq təyin edirik. Движение bölməsi və burada açırıq registrator və bu işarəni seçirik və gördüyünüz kimi aşağı bizdə pəncərədə bu sənədimizin hansı registrlərə registrator olduğunu və hansı registrlərə məlumat yazacağı, baxın bu xanada olan registrlərin siyahısı ilə təyin edilir. Gəlin bazamızı da hətta bu məqamda yeniləyək və görürük ki, bəzi əlavə etdiyimiz yeni obyektlərlə, dəyişikliklərlə olaraq bizə xəbərdarlıq çıxır. Bəli, принять, qəbul et düyməsinin üzərinə sıxırıq.
İndi isə bizim sənədimizin, bu расчёта зарплаты, maaşın hesablanması sənədinin nə edəcəyi haqqında daha ətraflı danışmağın vaxtı gəlmişdi. O, bizim artıq qeyd etdiyimiz kimi, bizim bu hesablaşma registrimizə məlumat yazılımını, yəni hərəkətlərini icra edəcək. Yəni bir növ bu sənəd vasitəsilə biz bu hesablaşma registrinə məlumatlar, onun cədvəlinə daha doğrusu məlumatları əlavə edəcəyik. Birinci olaraq bizim bu sənədimiz ilkin məlumatları həmin hesablaşma registrinə əlavə edəcək. İkincisi isə bu sənədin özündə hesablaşma kodu yerləşəcək. Hansı ki, bütün hesablaşma əməliyyatlarını bu sənəddəki bizim indi yaxın zamanda yazacağımız kod icra eləyəcək. Baxın, hesablaşma üçün, yəni bu hesablaşma mexanizmasının aparılması üçün proqram kodunu yazmağa başlamamışdan qabaq hesablaşma registrinin istifadə edilməsi ilə hesablaşma alqoritmlərinin necə icra olunması haqqında ətraflı danışmaq lazımdır. Ümumiyyətlə hesablaşma registri, hansı ki biz artıq onu yaratmışıq, çox sərt, qəti şəkildə müəyyən edilmiş sxemə malikdir. Alqoritm sxeminə malikdir. Yəni qaydalara malikdir. Həmin bu sxem də sərbəst şəkildə hesablaşma alqoritmlərini təşkil edir. Hətta biz əvvəlki, yəni köhnə digər bir S-də proqramlaşdırmanın əsasları dərslərində biz görürdük ki, digər istər registr nakopleniyası olsun, istər registr svedeniya olsun, sərbəst şəkildə hesablaşma alqoritmlərinə malik idi. Yəni birbaşa ora məlumatları rahat şəkildə yazırdıq. Astatka, summa olaraq, məlumat olaraq istər registr nakopleniyası olsun, istər registr svedeniya olsun. Lakin hesablaşma registrləri isə çox sərt müəyyən edilmiş sxemə qaydaya sahibdir. Gəlin onun nədən ibarət olduğuna baxaq. Əvvəlcə gəlin yadımıza salaq ki, biz qeyd etmişdik ki, hesablaşma registri lazım olan məlumatları əldə etmək funksionalına sahibdir. Hansılar ki, bu funksional hesablaşma prosesində bu məlumatları əldə etməli və həmin məlumatları bizim hesablaşma formulalarımıza, alqoritmimizə yerləşdirməliydik. Gəlin indi baxın, bunu necə edə biləcəyimizi, hesablaşma registrindən bunu necə tələb edə biləcəyimizi müzakirə edək. Yenidən keçək slaydımıza, bu hesablaşma registrinin cədvəlini açaq. Və bu hesablaşma registrimizin cədvəlinin strukturunu bir daha yəni ki, tərkibini nəzərdən keçirdək. Bunun üçün gəlin slaydımızı da böyüdək həmçinin. Baxın, burada hər bir məlumat üçün, yəni bizim bu registrimizə əlavə olunan məlumat üçün mərkəzi xana bu hesablaşma növüdür. Vid расчёта. Baxın, bu xanamız. Yəni hər bir hesablaşma növü üçün lazım olan məlumatları əldə etmək bizə lazımdır. Sonra biz bu əldə olunmuş məlumatları hesablaşma formulasına qoyup onun nəticələrini əldə edirik. Bir sözlə, baxın, bu biz bütün buradakı məlumatlara da mərkəzi rolu, baxın, bu hesablaşma növünə görə tapırıq. Yəni əlavə edirik bizim bu hesablaşma registrimizə. İndi biz yaxın vaxtda məşğul olacağımız müəyyən bir interfeys vasitəsilə hesablaşma registrinə bir obyekt kimi müraciət edirik və lazım olan məlumatları əldə etmək üçün ona ilkin məlumatları göndərməliyik. Yəni ilkin məlumatlar bizdə aydındır ki, burada birbaşa hesablaşma registrlərinin məlumat yazılımında artıq mövcuddur. Lakin fakt və plan iş saatlarının cəmini əldə etmək üçün bizə lazımdır ki, hesablaşma registri birinci period действиyanın sərhədlərini bilsin. İkincisi də həmin bu iş qrafikinin, hansı ki biz 5 günlük, 6 günlük onun üçün təyin etmişdik. Hansı ki o qrafika görə də iş saatlarının cəmini də əldə etmək lazımdır. Baxın, bu iş saatlarının əldə edilməsi üçün lazım olan ilkin məlumatlardır. Yəni biz ona period действия olaraq ilk görürsüz buradan начало və конец tarixləri göstəririk. Hansı ki planlaşdırılmış tarixdir. Artıq bunu bilirik nədir keçən dərslərimizdə. Və bu tarix üçün də təyin olunan bu iş qrafikinə görə, yəni cədvəlimizdə görürük ki, sənədimiz də həmin məlumatları, baxın, bu registrdə, yəni tam iş günlərinin sayını bu qrafikdən asılı olaraq bu period действиyanın içərisindən çıxartmış olacaq. Bu da bizim, yəni ki, ilkin məlumatlarımızdır. Baxın, baza hesablaşmalarının məbləğini isə, bu rezultatı, yəni nəticə olaraq əldə etmək üçünsə, biz baza dövrlərinin sərhədlərini, yəni ki, bilməliyik. Yəni bizim hesablaşma registrimiz baza dövrün sərhədlərini bilməlidir, baza və periodların.
Həmçinin də bu baza hesablaşma növləri ilə əlaqəli olan baza hesablaşmanın növlərinin də tərkibini də bilməlidir. Yəni asılılıqla bağlı olaraq. Yəni bunu artıq biz keçən dərsimizdə də belə daha ətraflı nəzərdən keçirmişdik. İndi gəlin ətraflı şəkildə bizim hesablaşma registrinin bu məlumatları necə əldə edilə bilməsi haqqında danışaq. İlk əvvəl qeyd edək ki, hesablaşma registri ilkin məlumatları ancaq məlumat yazılımı xanalarında götürə bilər. Yəni ki, bu xanalardan ilkin məlumatı götürə bilər. Hansı ki, bütün bunlar hamısı hesablaşma ilə bağlıdır. Yəni biz bu məlumatları ötürməklə ilkin məlumatları həmin registrimizdən bizə lazım olan məlumatları tələb edirik. Buradan da belə bir vacib nəticə çıxır ki, hesablaşma registrinə lazım olan məlumatları əldə etmək üçün müraciət etməmişdən qabaq, yəni bu plan və faktiki iş qrafiki və yaxud da baza hesablaşma məbləğləri hansı ki bizə lazım olan məlumatlarıdır, onları əlavə etməmişdən qabaq hesablaşma registrinin məlumat dəsti ilkin məlumatlarla artıq məlumat bazamıza yazılmalı və əlavə edilmiş olmalıdır. Yəni bir növ burada nə gəlir? Birinci mərhələ bizim sənədimiz bir növ ilkin məlumatlar da nə idi? Yəni çox asan şəkildə bu perioddur, hesablaşma növüdür. Bunları doldururuq və bu yazılmış olmalıdır məlumatlar. Yəni birinci dəfə həmin məlumatlar yazılmış olur və hətta rezultat da hələ 0 olur. Necə qeyd etdik? Əgər belə olmasa, aydındır ki, hesablaşma registri bu ilkin məlumatları hardan götürəcək? O bu məlumatları ancaq məlumat bazasından əldə edə bilər. Beləliklə, buradan bizim qeyd etdiklərimizdən çıxacaq mühüm nəticə odur ki, hesablaşma registrinə sorğu göndərilməmişdən qabaq bizim hesablaşma üçün məlumat yazılımlarımızın, yəni bu ilkin məlumatlar var ki, bu cədvələ əlavə olunur. Bu əvvəlcədən bizim bazamızda yazılmalıdır. Yəni əlavə olunmuş olmalıdır. Baxın, bu da bizim hesablaşma registrimizlə işləməmizin birinci mərhələsi olacaq. Birinci mərhələdə sadəcə olaraq zapis eləyəcəyik. Sənəddən ki, biz bu registrator vasitəsilə ilkin olaraq bu məlumatları əlavə eləyəcəyik. Hələ orada rezultat falan hələ ki bizə məlum olmayacaq. Çünki bu nəticələri əldə etmək üçün artıq bu registr, bu hesablaşma registrində bu məlumatlar lazım olmalıdır ki, bu mexanizma bunu yenidən hesablayıb nəticələrə bu ilkin əlavə etdiyimiz məlumatlara görə götürə bilsin. Baxın, bu da bu hesablaşma registrinin digər platformanın registrlərindən, istər yığım registri olsun, istər məlumat registri olsun, onlardan belə fərqli cəhətlidir. Hətta indi biz praktiki işdə sizə bu daha rahat aydın olacaq. Baxın, burada da indi birinci mərhələ hesablaşma registrinin ilkin məlumatlarla yaratmaq və məlumat bazasına əlavə etməkdir. Gəlin bu məlumatları daha ətraflı şəkildə nəzərdən keçirmək üçün, yəni bu hesablaşma registri ilə işləmənin mərhələlərini, bunun üçün digər slaydımızı açaq. Baxın, burada biz görürük ki, birinci hesablaşma registrinin ilkin məlumatlarının yaradılmasıdır bu mərhələdə. Biz burada ilkin məlumatları yaradırıq və sənədimiz vasitəsilə onun hərəkəti, yəni divijeniyası ilə hesablaşma registrinin cədvəlinə bu məlumatları əlavə edirik. Bundan sonra da bizə lazım olan məlumatları, digər əsas məlumatları əldə edə bilmək üçün registrimizin o qeyd etdiyimiz funksionalına tələb göndərə bilərik. Bu artıq bizim ikinci mərhələmiz olacaq. Lazım olan məlumatların əldə edilməsi mərhələsi. Baxın, slaydda da indi artıq görürsünüz ki, bu bizdə ikinci lazım olan məlumatların əldə olunması kimi qeyd edilir. Burada biz xüsusi interfeys vasitəsilə hesablaşma registrinə müraciət edəcəyik. O da bizə bizim hesablaşma növlərimiz üçün iş saatlarının cəmi və baza hesablaşmalarının məbləğini verəcək. Bununla da biz rahat şəkildə maaşların, yəni ki, hesablaşmasına keçə biləcəyik. Sonra digər sonuncu, üçüncü mərhələ də bu hesablaşma və hesablaşmanın nəticələrinin məlumat bazasına yazılması olacaq. Beləliklə gördüyünüz kimi biz yekun olaraq bu 3 mərhələyə sahibik. Baxın, məhz bu hesablaşma registrləri ilə işləmənin ən əsas ciddi qaydası sxemidir. Bu 3 mərhələdən ibarət olması. Bu bizim platformamızın digər obyektləri olan registr, nakapleniya, yığım registrləri olsun, məlumat registri
registrləri, registr svediyaları olsun, onlarda bu şəkildə deyil. Belə bir mərhələli asıllıq yoxdur. O vaxt ki biz hesablaşma registrindən istifadə edirik, biz mütləq şəkildə hesablaşmanı bu 3 mərhələ üzrə də aparmalı olacaq. Birinci dəfə, yəni qeyd etdiyimiz kimi mütləq şəkildə hesablaşma registrini ilkin məlumatlarla doldururuq. Yəni onun cədvəlinə bu məlumatları əlavə edirik. Sonra lazım olan məlumatları ikinci mərhələdə əldə etməliyik və bundan sonra da hesablaşmanı aparmalıyıq. Yəni artıq bizim əldə etdiyimiz hazır nəticələrlə. Həm də burada bir məsələni də qeyd etməliyik ki, həm ikinci və həm üçüncü mərhələlər bizdə olan hesablaşma kateqoriyaları, hansı ki artıq keçən dərsimizdə bunu nəzərdən keçirtmişdik. O hesablaşma kateqoriyalarının sayı qədər təkrarlanacaqlar. Gəlin xatırlayaq burada bir məsələni. Bizdə hesablaşma növləri arasında baza asıllıq mövcud idi. Hansı ki o öz növbəsində də çox pilləli ola bilərdi. Hətta gəlin digər slaydımızı da burada açaq. Biz görürük ki bizdə direktor əlavəsi olan hesablaşma növü var idi və onun da asılı olduğu baza digər hesablaşma növləri. Bu müəlliflik müqaviləsi üzrə Padrat, bir də rayon əmsalı üzrə. Və o da öz halı ilə, misal üçün rayon əmsalının da digər ona baza olan hesablaşma növlərinə asılı idi. Və bu pilləni davam etdirsək görərik ki, aylıq mükafat hesablaşma növünün də özünün baza hesablaşma növləri kimi ortaya çıxırdı və bizə aydın olmuşdu ki, burada hesablaşmaların, yəni ki kateqoriya üzrə bölürdük, yəni onların üstünlük dərəcəsinə, yəni birinci hansı hesablanmalıdır, ikinci hansı və bu şəkildə ta ilaxır davam edirdik və görürdük ki, burada ən birinci başlanmalı olan, hesablanmalı olan birinci ilkin kateqoriyadır. Bunlara da misal üçün günlük, saatlıq, maaş. Sonra ona tabe olan digər hesablaşma növü isə, hansı ki bu onun üçün baza olurdu və o bundan asılı olurdu. Onun da kateqoriyası da ilkin, yəni ki birincidən asılı olanlar və digər ikincidən, üçüncüdən bu şəkildə həmin pillə, həmin dərəcələr böyüyə bilərdi. Qeyd etdiyimiz kimi həmin bu hesablaşma növləri birinci dərəcəli, ikinci dərəcəli, baxın bu hesablaşma növündən asılı olurdu və ən ilkin olanı da hələ kateqoriyanın adını da biz ilkin olaraq qeyd etmişdik. Və burada hər bir kateqoriyanı ardıcıl olaraq növbəti kateqoriya üçün baza məbləğini əldə edirdik və bu bizə lazım olan əsas baza məbləği idi. Və alınan həmin nəticələri, yəni ki bu kateqoriyalar üzrə yenidən biz həmin hesablaşma registrimizə yazmalıyıq. Yəni ki əlavə etməliyik onun öz cədvəlinə. Yəni bu səbəbdən də, yəni burada bizim qeyd etmək istədiyimiz odur ki, ikinci və üçüncü mərhələlər lazım olan məlumatların əldə edilməsi, bu iş qrafikidir və yaxud da bazı hesablaşma məbləğləri bizdə olan həmin bu asıllıq nəticəsində yaranan kateqoriyaların sayı qədər təkrarlanmalıdır. Birinci etap isə bu mərhələdə sadəcə bir dəfə təkrarlanır. Baxın, hesablaşma registrləri ilə işləmənin bu şəkildə olan sxemi ilə biz öz proqram kodumuzu da ona uyğun şəkildə realizasiya edəcəyik. İndi isə gəlin bu mərhələlərin hər birini daha ətraflı şəkildə nəzərdən keçirdək. Gəlin açaq digər slaydımızı, həm də onu ekranı böyüdək ki, rahat görə bilək. Baxın, birinci mərhələnin və burada yazacağımız proqram kodumuzun strukturu baxın bu şəkildədir. Burada birinci biz ilkin məlumatları əldə edəcəyik. Aydındır ki, bu məlumatlar bizim sənəddən. Hətta gəlin konfiquratoru da açaq. Bu bizim sənədimiz расчёту зарплаты, yəni maaşların hesablanması sənədi. Biz indi növbəti əməliyyat olaraq, yəni bu sənədimizə cədvəl hissəsini də əlavə edəcəyik. Bunu yəni tələsməyək, bu əməliyyatı da biz inşallah etmiş olacaq və indi hal-hazırda sadəcə olaraq həmin bu proqram kodumuzun strukturunu əvvəlcədən tanış olaq və o nə şəkildə qurulmuşdu buna baxaq. Qeyd etdiyimiz kimi biz bu sənədin içində xüsusi cədvəl hissə yaradacaq və operatorumuz, yəni istifadəçi bura həmin bu cədvəlimizə hazırki dövr üçün ilkin məlumatları əlavə edəcək istifadəçi rejimində. Bu cədvəl hissənin quruluşu hesablaşma registrinin strukturu ilə eyni olacaq. Yəni bizim hesablaşma registrimizin strukturu, yəni ki cədvəli ki var. Biz orada da bəzi müəyyən xanaları qeyd etmişdik və standart xanalar olsun və sonradan
ora bizim əlavə etdiyimiz izmireni olaraq, resurs, rekvizit olaraq əlavə edilən xanaların baxın bu strukturu eyni ilə bizim sənədimizdə də onun quruluşu strukturunu, cədvəl hissəsinin quruluşu strukturu eyni o şəkildə olacaq. Yəni məlumatlar demək olar ki, eyni xanalar üzrə bölünmüş olacaq. Və biz cədvəl hissəni sorğu ilə oxuyub, yəni rus dilində, yəni 1S platformasının bu zaprosla, yəni sorğu ilə həmin məlumatları cədvəl hissəsindən götürəcəyik və hesablaşma registrimizin cədvəl hissəsinə əlavə edəcəyik. Baxın, bu da həmin o proqram kodudur. Yəni hansı ki biz bunu platformada, proqramda yazacağıq bu alqoritmi. Yəni qeyd etdiyimiz kimi birinci sorğu göndəririk. Buradan sorğu nəticəsində məlumatlar əldə olunur. Görürsüz, burada qeyd olunub vыборка bərabərdir zaпрос выполнить. Bu həmin sorğumuzun icrası olunur və bu məlumatlar bizim cədvəlimizə də buradan əlavə olunur. Və sorğudan əlavə olunmuş məlumat cədvəl, bir növ bu seçim dövr operatorundan пока выборка следующий, gördüyünüz kimi bu dövr operatoru ilə hər bir sətri, sənədimizin cədvəl hissəsinin sətrini oxuyaraq bizim bu hesablaşma registrimizə zapis olaraq məlumat yazılı olaraq добавить metodu ilə əlavə edəcək. Ta ki dövr, yəni cədvəlin bütün sətirləri iterasiya olaraq bitənə kimi. Baxın, burada bizim hesablaşma registrimizin digər 1S platformasının registrlərindən, yəni bu registr nakопление, yığım registri ola bilər, məlumat registri ola bilər, ondan fərqli sazlamaları var. Bu da onun zapisat metodundadır. Yəni parametr olaraq görəcəksiniz ki, fərqliliyi var. Yəni əlavə bir burada parametr var. Gəlin indi bu hesablaşma registrinin, yəni onun zapisat, yəni yazmaq metodunda parametrlərinə diqqət yetirək. Bütün, yəni digər registrlərdə zapisat, bu metod boolean tipində bir parametrə sahibdir ki, onu da ilkin olaraq, standart olaraq zamişat, yəni əvəzlə, yəni tamamilə dəyiş. Yəni bu yazılan zaman onda olan məlumatları əvəzləsin, dəyişsin deyə. Rus dilində də bu 1S platformasında zamişat, baxın bu şəkildə əlavə olunur. Yəni bunun dəyəri əgər doğru olarsa, istina olarsa, bu o deməkdir ki, bizdə əvvəlki məlumatlar silinir. Əgər yanlış olarsa, yəni loj olarsa, bu zaman köhnə məlumatlar dəyişilmədən sadəcə olaraq yeni məlumatlar əlavə edilir. Əgər həmin məlumatlar sırasında hansısa bir məlumat, yəni ki, əlavə olunubsa və hesablaşma registrində də bu parametr var və standart olaraq, ilkin olaraq onun da dəyəri istin olur. Hal-hazırda görürsüz ki, bizdə zapisat mötərizə gəlir və birinci parametr bu mötərizədən sonra qeyd olunur və vergül, sonra baxın, bizə indi əsas maraqlandıracaq bu digər, bu parametr, hansı ki, indi burada görürsüz, loj yazılıb. Yəni birinci parametri biz doldurmuruq, o avtomatik olaraq onsuz da bizə lazım olan şəkildədir, yəni istinadır. Baxın, bu mötərizənin, yəni bu parametrlərin siyahısının içində başqa bir parametr də var. Bu loj ona aid deyil idi, bizim indi qeyd etdiyimizə. Bizim qeyd etdiyimiz bu ikinci parametr, loj təyin olunan, bu tam başqa bir parametrdir. Hansı ki, bu hesablaşma registrində ən aktiv şəkildə istifadə edilir və baxın, bu həmin bu ikinci parametr ki, loj var, o digər başqa registrlərdə olmur. Nə yığım registri, registr nakopleniyada, nə də ki, məlumat registri, registr svediniyada. Bu parametr 1S platformasında записать без пересчета фактического периода действия adlanır bu parametr. Yəni ki, onun dəyəri ya loj olur, ya da istina, tipi də booleandır. Əgər onun dəyəri istina doğru olarsa, məlumatlar registrə sadəcə yazılır. Yəni ki, əgər bu indi hal-hazırda görürsüz, loj yazılıb. Əgər bu istina olsaydı, məlumatlarımız sadəcə registrə yazılacaqdı. Yox, əgər onun dəyəri indi bizim halımızdakı kimi loj yanlış olarsa, bu o deməkdir ki, sadəcə məlumatlar bazaya yazılmayacaq. Yəni iş bununla kifayətlənmir. Həm də bütün faktiki dövr aralıqlarının, yəni period действиянın, yəni əmək fəaliyyəti dövrünün araqlıqlarının hesablanması yenidən icra ediləcək və məlumat bazasının xüsusi bir cədvəlinə yazılacaqdır. Gəlin bu məqamda period действиянı, onun slaydını bir daha nəzərdən keçirdək. Bizdə burada digər hesablaşma növlərinin təsiri ilə period действиясы bu hesablaşma növlərimizin gördüyünüz kimi ayrı-ayrı dövr aralıqlarına parçalanır.
və onlar da toplam olaraq faktiki period действияsını yaradırlar. Görürsüz ki, bizim oklad period действиямız 3 hissəyə bölünür. Yəni ezamiyyət və digər hesablaşma növlərinin təsiri nəticəsində oklad hesablaşma növü bu dövr period müstəvisindən sıxışdırılıb çıxardılıb. Baxın, əgər biz indi qeyd etdiyimiz bu proqram kodumuzda zapisat metodunun onun bu ikinci parametrini loj dəyərində olarsa, bu zaman sadəcə olaraq məlumatlar bazaya yazılmayacaq və həmçinin də bütün period действиянın o şəkildə gördüyünüz kimi bütün faktiki intervalları da yenidən hesablanacaqdır. Yəni yenidən bütün вычисляющий, yəni çıxarış olan hesablaşma növlərinin analizi aparılacaq və bunun əsasında faktiki iş fəaliyyətinin dövrünün toplusu əldə olunacaqdır və məlumat bazasının xüsusi bir cədvəlinə də yazılacaqdır bu məlumat. Onun haqqında da ətraflı danışacağıq. Baxın, bu da zapisat metodunun ikinci parametrinin loj, yəni yanlış olmasının mənası budur. Yəni ki, loj görsəz bilin ki, bu ikinci parametr əgər loj yanlış olarsa, qeyd etdiyimiz kimi həmin faktiki periodlar yenidən hesablanacaq hesablaşma registrində. Gəlin indi burada aydınlaşdıraq görək ki, bu parametrin dəyərini nə zaman loj, yanlış kimi və yaxud da nə zaman istina doğru kimi təyin etməliyik. Aydındır ki, biz sizinlə hesablaşma registrinin məlumatlarını birinci dəfə yazdığımız zaman, yəni ki, hələ heç bir nəticə əldə olunmur bu mərhələdə. Və bu zaman biz ikinci növbəti adım olaraq hesablaşmaya keçəcəyik. Və biz burada da iş saatlarının faktiki cəmini alacağıq. Və bu halda bizə aktual faktiki period действия lazımdır. Bu səbəbdən də baxın, məhz birinci dəfə hesablaşma registrini baxın biz bir növ məlumat olaraq yazırıq. Və bu səbəbdən də biz birinci mərhələdə bu ikinci parametri, yəni birinci parametri heç bir şey təyin etmirik. Bu istina bizə lazım olur və bu Palmalçı yəni standart olaraq, ilkin olaraq istina tipindədir və bizi maraqlandıran baxın bu ikinci parametr idi. Hansı ki bu parametr istina olarsa, bizim məlumatlar sadəcə registrin, yəni hesablaşma registrinin cədvəlinə yazılırdı. Yox, loj olardısa, bu zaman bizdə yenidən faktiki periodlar hesablanırdı. Yəni biz birinci mərhələdə bunu loj qoymalıyıq ki, ikinci mərhələ üçün bizə lazım olacaq bu faktiki periodlar artıq hesablanmış olsun. Bu səbəbdən də birinci mərhələdə bu loj qoyulmalıdır. Yəni ümumən buradan anladıq ki, biz də birinci mərhələdə biz bu faktiki periodun hesablanması üçün loj qoyaraq onu hesablayırıq. Çünki bu bizə artıq ikinci mərhələdə həmin bu faktiki period üzrə olan, yəni period действия üzrə olan faktiki iş saatlarının sayı lazım olduğuna görə birinci dəfə loj mütləq şəkildə qoymalıyıq ki, ikinci mərhələdə isə həmin məlumatlar artıq bizim əlimizdə olsun. İndi və o zaman ki biz məlumatları hansısa, yəni ki nəticələri bazaya yazırıq, təbiidir ki bizim faktiki period действиямızın hesablaşma prosesində dəyişikliyə uğramır. Bu səbəbdən də biz məlumatları istənilən hesablaşma kateqoriyası üzrə hazır nəticələrlə yazdığımız zaman biz gərək bu parametri istina doğru qoyaq. Artıq bu ikinci perioddan, ikinci mərhələdən sonra biz bunu rahat şəkildə istina dəyəri ilə təyin edə bilərik. Yəni ki məlumatların faktiki period действиялары hesablamadan artıq yaza bilərik. Yəni bunu da etməliyik. Çünki bunu əgər etməsək, biz bazamıza serveri yükləmiş olacaq ki, bu əlavə olaraq faktiki period üçün funksiyonalı işə salmış olacaq. Hətta burada bir məsələni də qeyd eləyək ki, əgər biz bunu loj qoysaq, istina eləməsək ikinci, üçüncü, digər mərhələlərdə, bunun təkrarlanması nəticəsində bazamız çox ağır işləyəcək. Baxın, hətta xüsusilə 1S üzrə imtahanda məsələ ondadır ki, əgər bu parametrin dəyəri standart olaraq bilirik ki, lojdur və biz bunu əyani şəkildə təyin etməsək, bu hesablaşma prosesini qeyri-effektiv, optimizasiyalı edəcək. Yəni mütləq şəkildədir ki, bunu biz istinanı qeyd etməliyik. Əgər bizə period действиялары hesablamaq, yəni faktiki iş saatlarını hesablamaq bizə lazım deyilsə, yoxsa təbii ki, bu standart olaraq lojdur. Bu təyin olunmasa bu hesablayacaq və bu da böyük xəta hesab olunur. Beləliklə gəlin mövzumuzun bu hissəsində, yəni dərsimizi tamamlayaq. Artıq biz
bu hesablaşma registri ilə işləmək üçün bizə lazım olan proqram kodumuzun strukturu ilə də bu hissədə tanış olduq və bizim bu proqram kodumuz qeyd etdiyimiz kimi расчёты зарплаты, yəni maaşların hesablanması sənədində təyin olunacaq və ümumiyyətlə hesablaşma mexanizmi ilə bağlı bütün alqoritmin, yəni əsas hesablaşma funksiyasını icra edəcək proqram kodumuz, prosedur və funksiyalarımız baxın bu sənəd tərkibində olacaq. Bu sənəd əsasında icra olunacaq və bizim hesablaşma registrimizə də məlumatlar bu sənədin proqram kodu vasitəsilə yazılacaq və qeyd etdiyimiz kimi bu kodun strukturu da və onun, yəni ki, burada indi hal-hazırda biz sırf birinci mərhələni nəzərdə keçirdik. Baxın, bu kod sayəsində məlumat, yəni sənədimizin cədvəlindən götürülərək bu hesablaşma registrinə yazılacaqdır. Beləliklə, bu dərsimizin bu hissəsindən biz artıq 2 obyektimizi yaratmış olduq. Bu da hansı obyektlər idi? Bu plan vid расчётов, hesablaşma növləri obyekti və digər hesablaşma mexanizmimizin əsas obyektlərindən olan registr расчёта. Onun da adını qoyduq hesablaşma registri və bizim ilk bu sahənin, yəni əmək haqqının hesablanması üzrə olan əsas obyektlərdən registr расчёта hesablaşma registrinin obyektini də yaratdıq və onun sazlamalarını da etdik və hətta registratorda ona registrator olaraq da sənədimizi də təyin etmiş olduq və gələcək dərsimiz üçün hazırlıq olaraq proqram kodumuzun, yəni strukturunu da nəzərdən keçirdik və mərhələləri də qeyd etmiş olduq ki, yəni bu hesablaşma registrinə məlumatların yaradılması 3 mərhələdən ibarətdir. İlkin məlumatların əlavə olunması və sonra digər lazım olan məlumatların əldə edilməsi və sondakı 3-cü mərhələ hesablaşma nəticələrinin registrə əlavə edilməsi idi. Beləliklə dərsimizi bitiririk və hər videonun sonunda olduğu kimi sizdən videonu bəyənməyi, kanala abunə olmağı, sualınız, rəyləriniz, fikriniz varsa videonun aşağısında təsvir bölməsində, yəni kommentariyalar bölməsində qeyd edə bilərsiniz. Sağ olun, uğurlar.